Hər kəsə salam. Bu videoda üçbucaqlar mövzusunun izahına baxırıq. Onlayn dərslərə qoşulmaq üçün 050 666 52 64 əlaqə nömrəsinə yaza bilərsin. İlk öncə başlayaq ilkin anlayışlardan. Üçbucaq nədir? Üçbucaq müstəvi üzərində, bir döz xətt üzərində olmayan 3 nöqtə və onları cüt-cüt birləşdirən parçalarla əmələ gələn fiqura deyilir üçbucaq. Burada AB bir parçadır, AC bir, BC də bir parçadır. Həmin üçbucaqda nöqtələr Latın əlifbasının böyük hərfləri ilə işarə olunur və həmin nöqtələrə üçbucağın təpə nöqtələri deyilir. Parçalar isə Latın əlifbasının kiçik hərfləri ilə işarə olunur. Onlara deyilir üçbucağın tərəfləri və üçbucaqda bucaqlar var. Daxili və xarici olmaqla iki hissəyə bölünürlər. Hazır şəkildə daxili bucaqlar qeyd olunub, alfa, beta və qamma. Bucaqlar əsasən Yunan əlifbasının hərfləri ilə işarə olunur. Daxili bucaqlar, bucağın daxilində bu şəkildə qeyd olunan bucaqlardır, alfa, beta və qamma. Bucağın daxili bucaqlarının cəmi 180 dərəcəyə bərabərdir. Xarici bucaqlar isə şəkildə göstərildiyi kimi tərəflərin uzantıları ilə əmələ gələn bucaqlardır və cəmi 360 dərəcəyə bərabərdir. Xarici bucağın belə bir xassəsi var ki, bir xarici bucaq özünə qonşu olmayan iki daxili bucağın cəminə bərabərdir. Tutaq ki, burada alfa 1 xarici bucaqdır. Özünə qonşu olmayan daxili bucaqlar hansılardır? Biri burada beta olacaq, digəri də burada qamma. Yəni alfa 1 beta və qammanın cəminə bərabərdir. Beta bir xarici bucaq, ona qonşu olmayan daxili bucaq hansıdır? Alfa və qamma qonşu olmayan daxili bucaqlardır. Yəni bir xarici bucaq özünə qonşu olmayan digər iki daxili bucağın cəminə bərabərdir. Üçbucaqların növləri ilə davam edək. Üçbucaqlar tərəflərinə və bucaqlarına görə iki hissəyə ayrılır. Tərəflərinə görə müxtəlif tərəfli, yəni ixtiyari, bərabər yanlı və bərabər tərəfli olmaqla üç hissəyə bölünürlər. Müxtəlif tərəfli üçbucağın hər üç tərəfi müxtəlif qiymətlər alır. Tutaq ki, şəkildə göründüyü kimi 5, 6, 7 bu şəkildə. Bərabər yanlı üçbucaq isə yan tərəfləri bərabər olan və yaxud da iki tərəfi bərabər olan üçbucağa bərabər yanlı üçbucaqlar deyilir. Tutaq ki, iki tərəfi 5-5 qeyd eləmişik, digər tərəf isə onlardan fərqli bir qiymət alıb. Bərabər tərəfli üçbucaqda isə üçbucağın hər üç tərəfi eyni ölçü vahidi ilə işarə olunur. Tutaq ki, 7, 7, 7 və s. şəklində. Bucaqlarına görə isə iti bucaqlı, düz bucaqlı və kör bucaqlı olmaqla üç hissəyə bölünür. İti bucaqlı üçbucaqda hər üç bucaq 90 dərəcədən kiçik qiymətlər alır. Yəni həm alfa, həm beta, həm də qamma 90-dan kiçik qiymətlər almalıdır. Və həmin qiymətlərin cəmi isə 180 dərəcəyə bərabər olmalıdır. Tutaq ki, üçbucaqda qeyd etmişəm 50, 60 və 70 dərəcə. Cəm neçə dərəcə olur? 180. Yəni bucaqlar düzgün qeyd olunub. Düz bucaqlı üçbucaq isə bir bucaq 90 dərəcəyə bərabərdir. Bir bucaq 90, digərləri isə 90-dan kiçik olmalıdır. Və həmin düz bucağı, yəni 90 dərəcə düz bucaqlı işarə olunur. Kvadrat şəkildə göstərilir. Biz şəklə baxan kimi bilirik ki, artıq burada nə var? Bu düz bucaqlı üçbucaqdır və orada 90 dərəcəlik bucaq var. Digər iki bucağın cəmi isə mütləqdir ki, 90-a bərabər olsun. Çünki üçbucağın daxili bucaqlarının cəmi 180 dərəcədir. Həmin 180 dərəcəlik bucaqlardan birini verib bizə, yəni 90. 180-dən 90 çıxanda yerdə qalır 90. Yəni digər iki bucağın cəmi bizə 90 dərəcə verməlidir. Kör bucaqlı üçbucaqda isə bir bucaq 90 dərəcədən böyük olmalıdır. Çünki kör bucaq 90 ilə 180 dərəcə arasında yerləşir. Bir bucaq 90-dan böyük olur. Digər iki bucaq isə 90 dərəcədən kiçik olmalıdır. Şəkildə göründüyü kimi üç bucağı çəkə bilərik. Tutaq ki, bir bucağı 120 dərəcə götürmüşüksə, digər iki bucağın cəmi də 180-i tamamlanmalıdır. Yəni 120 dərəcə var, 180-dən 120-ni çıxırıq, qalır 60 dərəcə, digər iki bucağın cəmi 60 olmalıdır. Tutaq ki, şəkildə var 20-40, cəm neçə eləyir? 60. Demək, ödənir. Əlavə olaraq qeyd edək ki, belə bir şəkil verə bilər bizə. Tutaq ki, bu üçbucaq deyil. Bu çökük dördbucaqlıdır. Çünki burada A, B,
C və D təpə nöqtələri var. Yəni 4 nöqtənin parçalarla cüt-cüt birləşməsindən əmələ gəlib. 4 bucaqlıdır. Sadəcə olaraq çökük 4 bucaqlıdır. Əgər belə bir şəkil verilsə və buradakı x bucağı bizdən istənsə, o zaman yazırıq ki, x bərabərdir alfa üstəgəl beta üstəgəl qamma. Yəni çökük 4 bucağının daxildə verilən 3 dənə bucağını toplasaq, o bizə xaricdəki həmin bucağı verəcək. Davam edirik. 3 bucaq bərabərsizliyi və 3 bucağın perimetri. Perimetr, üçbucağın perimetri nədir? Onun tərəflərinin uzunluqları cəminə perimetr deyilir. Yəni üçbucağın tərəflərinin uzunluqları cəminə onun perimetri deyilir. P hərfi ilə işarə olunur. Tutaq ki, ABC üçbucağıdır. Tərəflərini verib bizə ABC şəklində perimetr taparkən həmin tərəflərin uzunluqları toplanılır. Misal nümunəsinə baxaq. ABC üçbucağıdır. Tərəfləri verilib 6, 3 və 8. Perimetr tapanda onları toplayırıq. Perimetrimiz olur 17. Misal nümunəsinə baxaq. Tutaq ki, burada perimetri verib bizə. Deyir, perimetr 34 cm-dir. Kiçik tərəfi tapın. Tərəfləri verib bizə x, x üstəgəl 2, x üstəgəl 5. Bu zaman yazırıq. P bərabərdir. A üstəgəl B üstəgəl C olmalıdır. Yəni 34 bərabərdir. X üstəgəlsin x üstəgəl 2 üstəgəlsin x üstəgəl 5. Yəni 34 bərabərdir. 3x üstəgəl 7. 3x bərabərdir. 34-dən 7 çıxırıq. 24. 27 daha doğrusu. X da bərabərdir. 27 bölünsün 3. X bərabər olur 9-a. X 9-u kiçik tərəf istəyirdi bizdən. Digər tərəflərimiz olmalıdır. X üstəgəl 2. Yəni 9 üstəgəl 2. 11. X üstəgəl 5. Yəni 9 üstəgəl 5. 14. Tərəflərimiz oldu. 9, 11, 14. Kiçik tərəf istədiyinə görə cavab olur 9. Davam edirik. Üçbucağın var olma şərtləri. İxtiyari üçbucağa baxaq. Tutaq ki, ixtiyari ABC üçbucağı verilib, tərəfləri də A, B, C bir-birindən fərqlidir. Əgər üçbucağın var olma şərti deyilirsə, bir tərəfi hər zaman digər iki tərəfin fərqinin modulundan böyük olmalıdır. Cəmindən isə kiçik olmalıdır. Tutaq ki, əgər biz A tərəfindən danışırıqsa, A böyükdür modulda B minus C-dən, kiçikdir B üstəgəl C-dən. B tərəfini axtarırıqsa, B böyükdür modulda A minus C-dən, kiçikdir A üstəgəl C-dən. Və ya C tərəfi axtarılırsa, C böyükdür modulda A çıx B-dən, kiçikdir A üstəgəl B-dən. Belə bir şəkil verilib tutaq ki bizə. Yenə görürük ki, bir üçbucaq var və onun içərisində 2 dənə xət çəkilib. X və Y xətlər çəkilib. Hər zaman X ilə Y-ın cəmi böyükdür üçbucağın oturacağından. Çünki bu oturacaq hər iki üçbucağa aiddir. Həm bu içəridəkinə, həm də çöldəki üçbucağa aiddir. Böyükdür. Demək, C-dən kiçikdir digər yan tərəflərin cəmindən. Yəni, X plus Y böyükdür C-dən, kiçikdir A üstəgəl B-dən. Hər bir verilən misal üçün doğrudur. İndi üçbucağın var olma şərtlərindən ixtiyari üçbucağa bir nümunə göstərək. Tutaq ki, üçbucaq verilib. Tərəfləri olsun 5, 7, X. Bizdən X-ın ala biləcəyi qiymətləri istəyir ki, X hansı qiymətləri ala bilər? Dedik ki, var olma şərtinə görə X böyük olmalıdır. Modulda 5 çıxılsın 7-dən, kiçik olmalıdır 5 üstəgəl 7-dən. Yəni, X böyükdür 2-dən, kiçikdir 12-dən. X burada hansı qiymətləri ala bilər demək? 3, 4, 5, 6, 7, 8, 9, 10 və 11 qiymətlərini ala bilər. Yəni, X-ın 3-dən 11-ə qədər olan bu qiymətlərində üçbucağı biz qura bilərik. Doğrudur, yəni belə bir üçbucağın qurulması. Davam edək düzbucaqlı üçbucaqda. Yəni, bucağımız qamma 90 dərəcəyə bərabərdir. Tutaq ki, bir bucaq 90 dərəcədir, düzbucaqlı üçbucaqdır. Bu zaman bilirik ki, düzbucaqlı üçbucaqda C-ni biz bu tərəfini necə tapa bilərik? Pifaqor teoremi ilə. Pifaqor teoreminə görə A kvadratı üstəgəl B kvadratı bərabər olmalı C-nin kvadratına. Biz burada C-ni necə taparıq? C-nin kvadratı bərabərdir.
Daha doğrusu s-nin kvadratı a kvadratı üstəgəl b kvadratıdır. S-ni tapanda isə yazırıq s bərabər kök altında a kvadratı üstəgəl b-nin kvadratı. Eyni şəkildə burada yazdığımız kimi. Pifaqor düsturundan. Yəni biz digər tərəfi tapdıq. Hipotenuzu tapdıq. Hansı ki o 90 dərəcəlik bucağın qarşısındadır. Yəni 90 dərəcəlik bucağın qarşısındakı tərəfi tapmış oluruq. Əgər bucaq, yəni qamma 90-dan kiçikdirsə, yəni qamma kiçikdir 90 dərəcə şərti verilibsə və verilmiş bucaq iti bucaqdır. 90-dan kiçik olduğuna görə iti bucaqdır. Üçbucaq iti bucaqlı üçbucaq olarsa, bu zaman S kiçikdir yazırıq. Kök altda kvadrat üstəgəl b kvadratı. S hansıdır? Bucağın qarşısındakı tərəfdir. Bucağın qarşısındakı tərəf hər zaman kiçik olur. Kök altda digər iki tərəfin kvadratları cəminin. Və yaxud yaza bilərik ki, həmin bucağın qarşısındakı tərəf S böyükdür modulda digər iki tərəfin fərqindən, kiçikdir onların kök altda kvadratları cəminə. Misal nümunəsinə baxaq. Bax ki, verir bizə alfa 90-dan kiçikdir. Bizə maraqlı olan tərəf hansıdır? X. Çünki alfanın qabağında X var. Necə tapacağıq X-i? Ya yazarıq ki, X kiçikdir kök altında 5-in kvadratı 25, üstəgəl 9-un kvadratı 81. Buradan cavabını alırıq. X kiçikdir. Demək 81 ilə 25-i toplayanda bizə verir 106. Kök altında 106 alıram. X 106-dan kiçikdir kök altında 106. Və yaxud da belə yaza bilərik ki, X kiçikdir modul daxilində 5 çıxılsın 9 böyükdür, daha doğrusu modda 5 çıxılsın 9-dan kiçikdir kök altında 5-in kvadratı üstəgəl 9-un kvadratının. Bu da olur X böyükdür 4-dən kiçikdir kök altında 106-dan. Bu şəkildə X 4 ilə 106 arası qiymət alır. 106 təqribən qiymət veririk. 106 demək yerləşir kök altında 100 ilə kök altında 121 arasında, yəni 10 ilə 11 arasında yerləşir. Təqribən kök altında 106-ya biz deyərik 10,1. Məsəl üçün 10,1 qiymət veririk. Yəni X yerinə 10,1 yazsam 10,1 kiçikdir 4-dən, daha doğrusu X-in yerinə yox, kökdə 106-nın yerinə yazırıq biz onu. Bir saniyə. X böyükdür 4-dən, kiçikdir 10,1-dən. X burada hansı qiymətləri almış olacaq? 5, 6, 7, 8, 9 və 10 qiymətlərini ala bilər. Davam edək. X 90-dan böyük olan halına baxırıq. X 90 dərəcədən böyük verilmiş bucaq kör bucaqdır. Şəkildə gördüyümüz kimi qamma kör bucaqdır və onun qarşısındakı S tərəfini axtarırıq biz. Bu zaman yazırıq S böyükdür kök altında a kvadratı üstəgəl b kvadratı və yaxud da S böyükdür kök altında a kvadratı plus b kvadratı kiçikdir b üstəgəl S-dən. Misal nümunəsinə baxaq yenə. Alfa 90-dan böyükdür, X-i hesablayın deyir. Yenə yuxarıdakı eyni şəkli çəkək. Bax ki, eyni şəkildən söhbət gedir. Eyni misaldır. Bura alfadır. Məsəl üçün bura alfadır. X-dır. 5, 9 olsun. İndi axtaraq. Demək, necə yazmalıyam? X böyükdür. Kök altında 5-in kvadratı üstəgəl 9-un kvadratı kiçikdir 5 üstəgəl 9. Bu bildik ki, kök altında 106-dır. 5 üstəgəl 9, 14. Yəni kök altında 106-dan aldıq 10,1 təqribi. X bu da 14. X hansı qiymətlər alacaq burada? 11, 12, 13 qiymətlərini ala biləcək. Yəni bucaq dəyişəndə gördüyümüz kimi aldığımız qiymətlər də dəyişmiş oldu. Davam edək. Alfa, beta, qamma hər biri iti bucaq olarsa, yəni iti bucaqlı üç bucağın var olma şərti ilə. Bax ki, şəkildə göründüyü kimi bir iti bucaqlı üç bucaq çəkmişik. Alfa, beta, qamma üçü də itidir. ABC tərəflərinin var olma şərtini axtarırıq. Gördüyümüz kimi A böyük olur. Kök altında B kvadratı minus C kvadratından kiçik olur. B kvadratı plus C kvadratından. Digər tərəflər eyni qaydada. Misal nümunəsinə baxaq. İki tərəfi 8 və 12 olan iki bucaqlı üç bucağın üçüncü tərəfin ala biləcəyi ən kiçik və ən böyük tam qiymətlərini tapın deyir. Tərəfləri verib 8, 12, x. Demək biz burada necə hesablamalıyıq? Dedik ki, x böyük olmalıdır. Kök altında 8 və 12 var. Yazıram 12-nin kvadratı çıxılsın 8-in kvadratı.
kiçikdir kök altında 12'nin kvadratı üstə gəlsin 8'in kvadratı. Buradan da alıram x böyükdür. 12'nin kvadratı 144. 144'dən də 64 çıxıram, qalır 80. 144'ün üstünə 64 gəlirəm, olur 208. Kök altında 208. 80'dən təqribən qiymət alsam, tutaq ki, kök altında 80 yerləşir kök altında 81 və 100 arasında, yəni 9 ilə 10 arasında yerləşir. Təqribən kök altında 80'ə qiymət verirəm 9,1. Bu olsun 9,1. Kök altında 208'i də araşdıraq. Kök altında 208 yerləşir kök altında demək 196 və kök altında 225 arasında. Yəni 14 ilə 15 arasında yerləşir. Təqribən də kökdə 208'ə biz deyirik 14,1 məsəl. 14,1. X hansı qiymətlər almış olacaq burada? 10, 11, 12, 13 və 14 qiymətlərini ala bilər. Bizdən ən kiçik və ən böyük tam qiymətlərin cəmini istəyir. Yəni 10 ilə 14'ün cəmini istəyir. Cavab da olur 24. Davam edirik. Median. Üçbucağın medianı. Üçbucağın təpəsindən başlayıb qarşı tərəfin ortasını birləşdirən parçaya median deyilir. Üçbucağın təpəsindən başlayır, qarşı tərəfi ortasını birləşdirir, yəni qarşı tərəfi yarıya bölür. Belə parçaya deyilir median. Üçbucağın 3 dənə medianı var və hər bir median çəkildiyi tərəfi yarıya bölür. Ta ki, ABC üçbucağında B təpəsindən bir median çəkilib, BM medianı. AC tərəfini 2 dənə bərabər hissəyə bölüb. A təpəsindən bir AN medianı çəkilib, BC tərəfini yarıya bölüb. Və yaxud da C təpəsindən bir dənə CK medianı çəkilib, AB tərəfini yarıya bölüb. Median yəni neyinir? Çəkildiyi tərəfi yarıya bölür. Üçbucağın 3 medianı var, qeyd etdiyim kimi, və onlar bir nöqtədə kəsişirlər. MA, MB və MC medianlar bir nöqtə kəsişirlər. Hər biri çəkildikləri tərəfi yarıya bölür. Medianın tapılma düsturu necə olur? MA bərabərdir 2'də 1 vurulsun kök altında 2B kvadratı üstə gəl 2C kvadratı minus A kvadratı düsturuyla biz medianı hesablaya bilərik. Həm A tərəfinə çəkilən medianı, həm B, həm də C tərəfinə çəkilən medianı tapa bilərik. Əgər A tərəfinə çəkilən median bizdən soruşulursa, burada gördüyünüz kimi çıxılır A'nın kvadratı və təkdir. Digərinin yanında 2 var. Bu şəkildə yadda saxlaya bilərsiniz. B tərəfinə çəkilən mediandır. A'nın C yanında 2 var. Toplanıb, amma B təkdir və çıxılıb. Eyni qayda ilə C-də o şəkildə. Misal nümunəsinə baxaq. Şəkilə əsasən M-i, yəni medianı istəyir bizdən. Sadəcə olaraq gətirib yerinə qoyuruq düsturda. M bərabərdir 2'də 1 vurulsun kök altında 2 vur, tərəfimiz nədir? Median çəkilməyənlər, yəni 5 və 6. 5'in kvadratı üstə gəlinsin 2 vurulsun 6'nın kvadratı çıxılsın, median çəkilən tərəf tək olur 8. 8'in kvadratı bərabərdir 2'də 1 vurulsun kök altında 5'in kvadratı 25'dir, 25'i də 2'yə vururuq 50. Üstə gəl 6'nın kvadratı 36'dır, 2'yə vururuq 72, 8'in kvadratı 64 edir. Bərabərdir. 2'də 1 vurulsun kök altında 58. 58'in kök çıxmır. Olduğu kimi saxlayırıq medianı. Yəni medianımız oldu. 2'də 1 vur kök altında 58. Medianların xəssəsinə keçək. Medianların xəssəsi. Medianlar bir nöqtədə kəsişir dedik. Və kəsmə nöqtəsində 2'nin 1'ə nisbətində bölünürlər. Hər zaman bir nöqtə kəsişirlər və kəsmə nöqtəsində 2'nin 1'ə nisbətində bölünürlər. Gördüyümüz kimi, məsələn, A nöqtəsindən çəkilən mediana baxıram, AF medianına. Tutaq ki, A'dan bu J nöqtəsinə qədər olan hissə olur 2Y, J'dən F olur Y. Və yaxud da B tərəfindən çəkilən mediana baxıram, BM.
B-dən C kəsmə nöqtəsinə qədər olan hissə olur 2x. Kəsmə nöqtəsindən parçaya qədər düz xəttə qədər olan məsafə olur x. Ya da C nöqtəsindən çəkilən CD medianına baxıram. C-dən kəsmə nöqtəsinə qədər olan hissə olur 2z. C-dən D-yə nöqtə olur z şəklində. Yəni 2-nin 1-ə nisbətində bölünürlər. Misal nümunəsinə baxaq. Tutaq ki, üçbucaq ABC-də AN və BN medianlardır. Bir nöqtə kəsişiblər. Kəsmə nöqtəsində 2-nin 1-ə nisbətdə bölünüblər. Bizə verib ki, AO 2x çıxılsın 16-dır. ON isə 2x çıx 24-dür. Ümumi bizdən AN medianını istəyir. Burada nə etməliyik? Bilirik ki, 2-nin 1-ə nisbətində bölünürlər. Yəni AO hissəsi 2x-dır. ON hissəsi isə x-dır. Yəni buradan yazaram ki, 2x çıxılsın 16, 2x hissəsi. Bu hissəni bərabərdir. Digər tərəf x-dır axı. Yəni biri 2x-dır, digəri x-dır. Bərabər olması üçün mən bura bir 2 də əlavə etməliyəm. Ona görə bura 2 yazıram, 2-yə vururam digər tərəfi. Bura yazıram 2x çıxılsın 24. Həll edək. 2x çıxılsın 16 bərabər 2-ni 2x-a vururam 4x çıxılsın 2-ni də 24-ə vuranda 48. Məlumatlar bir tərəfə, məchullar bir tərəfə. 4x-dan 2x çıxıram 2x qalır. 48-i keçirdirəm 16 yana, 48 çıx 16. 48-dən də 16 çıxanda qalır 32. X-a bərabərdir buradan 16-ya. Bizdən AN medianın uzunluğunu istəyirdi. AN medianı bərabər olur. Demək. Gətirib yerinə yazsam, ümumi AN uzunluğu 2x çıx 16 üstə gəlsin 2x çıx 24'dür. Bu da bizə verir 4x çıxılsın 40. Yəni 4 vur 16 çıxılsın 40. Bu da olur 24. Median uzunluğu 24 cm olmuş oldu. Keçək ağırlıq mərkəzi. Medianla ağırlıq mərkəzi. Ağırlıq mərkəzi nədir? Üçbucaqlarda medianların kəsişmə nöqtəsi üçbucaqdır. Medianlar çəkilib. Bu kəsişmə nöqtəsi J adlanır üçbucağın ağırlıq mərkəzi. Niyə görə ağırlıq mərkəzi deyilir? Üçbucaqda ağırlıq mərkəzi deyildikdə onun daxili oblastının, yəni içi dolu olan bir hissənin ağırlıq mərkəzi başa düşürük. Ağırlıq mərkəzi anlayışı bəs hardan gəlir? Hər hansı fiqurun ağırlıq mərkəzi həmin fiquru yerin cazibə qüvvəsinə nəzərən tarazlıq vəziyyətində saxlayan xəyali düz xətlərin kəşmə nöqtəsidir. Tutaq ki, belə fərz eləyək ki, bu üçbucaqdır, hər hansı bir müstəvi səthdir. Bunu biz ipdən asılmış vəziyyətdə təsəvvür etməliyik. Əgər biz onu ipdən assaq, tutaq ki, hər hansı bir bu nöqtədən asmışıq, o tarazlıq dayanmayacaq, əyiləcək. Buradan assaq, tutaq ki, əyiləcək. Amma bu medianların kəsişmə nöqtəsindən, tutaq ki, biz bir onu iplə assaq, o artıq nə olacaq? Tam düz bir səth şəklində tarazlıq vəziyyətində dayanacaq. Ona görə bu medianların kəsişmə nöqtəsinə deyilir ağırlıq mərkəzi. Yəni ağırlıq mərkəzi anlayışı bir növ deyə bilərik ki, buradan əmələ gəlib. Medianların kvadratları cəmi tərəflərin kvadratları cəminin 4/4 hissəsinə bərabərdir. Yəni misalda bizə tutaq ki, medianların biri axtarılır, ikisi verilib, tərəflər də 3-ü də verilibsə, o zaman biz artıq bu düsturdan istifadə edə bilərik. MA-nın kvadratı üstə gəlinsin MB-nin kvadratı üstə gəl MC-nin kvadratı. Tutaq ki, əgər biz buradan tərəfləri tapmaq istəyiriksə, məsələn, A tərəfini istəyirik tapaq. A bərabər olur 3/2 vur kök altında 2MB kvadratı üstə gəl 2MC kvadratı çıxılsın MA-nın kvadratı. Eyni qayda ilə digər tərəfləri də ala bilərik. Bəs bu düstur hardan gəlir? Gəlin onun isbatına baxaq. Verilən düsturdan bu şəkildə yazıram. 2M tutaq ki, A-nın kvadratı bərabərdir 2B kvadratı üstə gəl 2
S kvadratı çıxılsın A-nın kvadratı. Digər tərəflər üçün də eynisini yazaq. 2m b-nin kvadratı bərabərdir 2s kvadratı üstə gəlsin 2a kvadratı çıxılsın b-nin kvadratı. Yeni qaydayla 2ms kvadratı bərabərdir 2a kvadratı üstə gəl 2b kvadratı çıxılsın s-nin kvadratı. Tutaq ki, belə bir sistem almışıq. Gəlin bunlardan. Tutaq ki, düsturlardan birinin hər hansı bundan. A kvadratı gəl B kvadratını tapmaq istəyirəm. A kvadratı gəl B kvadratı nəyə bərabər olmuş olacaq? Birbaşa yazsam əgər olacaq 4m s-nin kvadratı 2m s-nin kvadratı o 4m s kvadratı. Üstə gəl s-nin kvadratı bu s kvadratı keçdi digər tərəfə. Bölünsün 2. 2 də hardadır? A kvadratı ilə B kvadratına ki, orta məxrəc çıxartmışıq. Bu şəkildə yaza bilərəm. İndi bu verilən 3 düsturu gəlin alt-alta toplayaq. Alt-alta toplasam nə olacaq? 4 ortaq vuruq kimi çıxardıram çölə. M-A kvadratı üstə gəl M-B kvadratı üstə gəl M-S-nin kvadratı. Bərabərdir 3 dənə 2a-b kvadratı var burada, 2b kvadratı var. 2b kvadratı, 2b kvadratı 4 eləyir. 4-də 1 çıxanda 3 qalır. 3 oradan gəldi. Birbaşa çıxardım ortaq vuruq kimi çölə. 3 a kvadratı üstə gəl b kvadratı üstə gəl s-nin kvadratı. İndi a kvadratı üstə gəl b kvadratının yerinə gətirib bu ifadəni yazıram. Demək, bu olur 4 m-a-nın kvadratı üstə gəl m-b-nin kvadratı üstə gəl m-s-nin kvadratı bərabər 3 vurulsun. 4m-s-nin kvadratı üstə gəl s-nin kvadratı böl 2 üstə gəl s kvadratı. İndi bu hissədən ortaq məxrəcə gətirirəm. 3-ə vurub birbaşa cavabını yazacağım. Olacaq 4 bu hissə yerində qalır. Bərabərdir 6 m-s-nin kvadratı üstə gəl 4-də 9 s-nin kvadratı. M-a kvadratı üstə gəlsin 2m-b-nin kvadratı çıx m-s-nin kvadratı bərabərdir 4-də 9 s kvadratı. Neylədik? 4-ü mötərizənin hər bir həddinə vurdum. Daha sonra bu 6m-s kvadratını keçirtdim digər tərəfə. Buradan s-ni tapsam nə olacaq? S-ni, s kvadratıdır. S-ni tapıram, yəni hər tərəfdən kök alıram. S bərabər olur 4-də 9 var. Bu da olur 3-də 2. Bu kök altında 2m-a kvadratı üstə gəl 2m-b kvadratı çıx m-s-nin kvadratı. Yəni düsturun isbat etmiş olduğu hardan gəldiyini və bizə də əvvəldən həmin düsturu vermişdik. Bu şəkildə. Xüsusi halda əgər medianlardan ikisi bir-birinə perpendikulyardırsa, tutaq ki, MA medianı MB-yə perpendikulyar, yəni bu 90 dərəcəlik bir bucağa əmələ gəlir. Bu zaman deyə bilərik ki, MA-nın kvadratı üstə gəl MB kvadratı bərabər olur MC-nin kvadratına. Və yaxud tərəfləri görə yazsam, A kvadratı üstə gəl B kvadratı bərabər olur 5C-nin kvadratına. Bəs onu hardan alırıq? Gəlin onun isbatına baxaq. Yazıram 3-də 2MA kvadratı. Üstə gəlinsin 3-də 2MB-nin kvadratı. Bərabərdir C-nin kvadratına. Və MC böl 3 bərabərdir C böl 2. Və ya MC bərabərdir 2-də 3 C.
İndi kvadrata yüksəldirəm birinci hissəni, yəni sadələşdirirəm. Olur 9'da 4 MA'nın kvadratı üstəcə 9'da 4 MB'nin kvadratı bərabərdir. C'nin kvadratının da yerinə birbaşa yazdıram 9'da 4 MC'nin kvadratı. İndi 9'da 4'ü birinci tərəfdən mötərizə xaricinə çıxarıram və digər tərəflə ixtisar aparıram. Qalır MA kvadratı üstəcəl MB kvadratı bərabərdir MC'nin kvadratına. Və MA kvadratı üstəcəl MB kvadratı üstəcəlsin MC'nin kvadratı bərabərdir 4'də 3 A kvadratı üstəcəl B kvadratı üstəcəl C kvadratı olduğundan bunu hardan bilirdik? Əvvəldən vermişdik. Medianların üçündə gerək ki, belə bir əlaqə düsturu var. Əgər olarsa, yazıq olduğundan deyə bilərəm ki, 2 MC'nin kvadratı bərabərdir 4'də 3 A kvadratı üstəcəl B kvadratı üstəcəl C kvadratı. Yəni buradan da yazıram 2 vurulsun 4'də 9 C'nin kvadratı bərabərdir 4'də 3 A kvadratı üstəcəl B kvadratı üstəcəl C kvadratı. Buradan da çıxır ki A kvadratı üstəcəl B kvadratı bərabərdir 5 C'nin kvadratına. Yəni aldığımız düsturumuz isbat olunmuş oldu. Davam edirik üçbucağın tənböləni ilə. Tənbölən üçbucağın hər hansı təpəsindən çıxıb bucağı yarıya bölən və bu təpəni qarşı tərəflə birləşdirən parçaya deyilir. Ta ki şəkildən göründüyü kimi A təpəsindən çəkilib A təpəsidəki bucağı yarıya bölüb və qarşıdakı tərəfi sadəcə birləşdirib AM tənböləni. B təpəsindən çəkilib B bucağını, beta bucağını yarıya bölüb və qarşıdakı tərəfi sadəcə birləşdirib. Yeni qayda ilə C təpəsindən bir CD tənböləni çəkilib və bucağı yarıya bölüb. Qarşı tərəfi isə sadəcə müəyyən nisbətdə müəyyən parçalara ayırıb. Gördüyümüz kimi A bucağı 2 alfadır. Onu yarıya bölüb BAM bucağı ilə MAC bucaqların hər ikisi alfa olub. Yəni bir-birinə bərabərdir. Digər bucaqlar üçün də eyni qayda ilə burada AM, BN, CD tənbölənlərdir. Keçək tənbölənlərin xassələrinə. Üçbucağın 3 tənböləni var və bunlar bir nöqtədə kəsişirlər. Şəkildə də göründüyü kimi AD, BF, CY bir nöqtədə kəsişirlər. O nöqtəsi həmin tənbölənlərin kəsişmə nöqtəsidir. Tənbölənlərin kəsişmə nöqtəsi o, bu üçbucağın daxilinə çəkilmiş çevrənin mərkəzidir. Buradan tutaq ki, OY-ni götürsəm OY radius olur, OD radius olur, OF radius olmuş olur. Üçbucağın perimetri nə idi? Tərəflərin uzunluqları cəmi. Tutaq ki, burada baxıram üçbucağın tərəfləri A, B, C-dir. Tənböləni əgər tapmaq istəyirəmsə, birinci həmin üçbucağın tərəflərin uzunluqlarının cəminin yarısını tapıram. Yəni P bərabər A üstəgəl B üstəgəl C bölü 2. LA, yəni A tərəfinə çəkilmiş tənböləni tapıramsa, LA bərabər 2 bölünsün B üstəgəl C. Biz A-nı axtarırıq, ona görə 2-ni B üstəgəl C-yə bölürəm. Vurulsun kökü altında P vur B vur C. Vurulsun P minus A. Niyə minusa? A-nı axtardığıma görə. Eyni qayda ilə digər tənbölənlərdə tapa bilərəm. B tərəfindən çəkilən tənböləni axtarıram. 2 bölünsün A üstəgəl C. Vurulsun. Kök altında P vur A vur C. Vur P minus B. P nədir? Yarım perimetrdir. Eyni qayda ilə C tərəfindən çəkilən tənböləni də tapa bilərik. Tənbölənin xassəsi. Tənbölənin xassəsi nə edir? Tutaq ki, tənbölən çəkilib, digər şəklə baxıram. ABC üçbucağıdır. B
tutaq ki, K tənböləni çəkilib. Bu zaman həmin tənbölən, el tənböləni AC-ni M və N deyə 2 dənə müxtəlif parçaya ayırır. Tənbölən xassəsinə görə A-nın B-yə nisbəti bərabərdir M-in N-ə nisbətinə. Və yaxud da tərəf bölünsün qarşıdakı yarım hissə, digər tərəf bölünsün qarşıdakı yarım hissə. A böl M bərabərdir B bölünsün N şəklində. Misal nümunəsinə baxaq. ABC üçbucağıdır. AB 6-dır. BC 9-dur. M böl N nisbətini istəyir bizdən. M böl N nisbətini necə tapa bilərəm? A bölünsün B bərabərdir. M böl N'dir. A neçədir? Tutaq ki, A M-in qarşısındakıdır. B də N-in qarşısındakıdır. Yəni 6 böl 9 bərabərdir M bölünsün N. 6-dan 9 hər ikisi 3-ə bölünür. Yəni ixtisar gedir. 6 3-ə bölünür 2 qalır. 9 da 3-ə bölünür 3 qalır. Yəni M böl N nisbəti 2 böl 3 şəklində olur. Doğru cavab 2 böl 3'dür. Davam edək. Mütənasib hissələrə görə tənbölənin düsturu. Tutaq ki, BK tənböləni çəkilib, L C tərəfə çəkilən kimi LC deyirəm. LC tənböləni çəkilib. Burada LC-ni, yəni tənböləni taparkən kök altında modulda tərəflərin hasili çıxılsın, digər tərəfdən ayrılan hissələrin hasili fərqinə bərabər olur. LC bərabərdir. Kök altında modulda A vur B çıxılsın, M vur N şəklində hesablanır. Daxili və xarici tənbölənlər arasındakı bucaqdan danışaq. İlk öncə baxıram daxili tənbölənlər arasındakı bucağa. Yəni A və C bucaqlarının tənbölənləri çəkilib. AO və CO. Onlar arasındakı bucaq alfanı istəyir bizdən. Alfa hər zaman bərabər olur. 90 üstə gəl beta böl 2. Beta nədir? Təpədəki bucaq. Alfa bərabərdir. 90 üstə gəl beta böl 2 düsturuyla hesablanır. Xarici bucaqların tənböləni isə tutaq ki, A və C-nin xarici bucağın tənbölənləri çəkilib. AD və CD şəklində. Onlar arasında qalan bucaq alfadır. Alfanı istəyir bizdən. Beta həmin üç bucağın təpə bucağıdır yenə. Alfa bərabər olur. 90 çıxılsın. Beta böl 2 şəklində xarici bucağın tənbölənini tapa bilərik. Əlavə olaraq qeyd edək ki, ixtiyari üç bucaqda tənbölənlərin uzunluğu tərəflərin uzunluğu ilə tərs mütənasibdir. Üçbucağın xaricində çəkilmiş çevrənin mərkəzi isə tərəflərin orta perpendikulyarlarının kəsişmə nöqtəsidir. Şəkildə göründüyü kimi həmin perpendikulyar, hündürlük, tənbölən və ya median deyil. Sadəcə olaraq perpendikulyardır. Nə median, nə tənbölən, nə də hündürlük deyə bilmərik onlara. Davam edirik üçbucağın hündürlüyü ilə. Hündürlük üçbucağın təpə nöqtəsindən qarşı tərəfə və ya qarşı tərəfin uzantısına endirilən perpendikulyara məsafəyə deyilir hündürlük. Birinci şəkildən üçbucağın qarşıdakı tərəfinə endirilib. B-si tərəfdir. Digər şəkildə isə AC tərəfi buradaya qədərdir. Onun uzantısına endirilib perpendikulyarımız. Bu da görə deyirik ki, hündürlük ya tərəfə ya da tərəfin uzantısına endirilə bilər. Davam edək. Bu arada üçbucağın üç hündürlüyü var və onlar bir nöqtədə kəsişirlər. Bu kəsişmə daxildə və ya xaricdə ola bilər. Birinci şəkildə, hətta təpə nöqtəsində də ola bilər. Birinci şəkildə üçbucağın hündürlükləri təpə nöqtəsində kəsişiblər. Hansı üçbucaqda hündürlüklər təpə nöqtəsində kəsişir? Düzbucaqlı üçbucaqda. Gördüyünüz kimi AC tərəfi özü nədir? Hündürlükdür. A tərəfinə çəkilən HA hündürlüyüdür. BC tərəfi B tərəfinə çəkilmiş HB hündürlüyüdür və digər hündürlüyümüz isə hipotenuzda çəkilib HC hündürlüyüdür. Onların üçünün də kəsişmə nöqtəsi haradır? Üç bucağın 90 dərəcəlik bucağının yerləşdiyi təpə, yəni C təpəsidir. Hipotenuzun qarşısındakı bucaqda həmin hündürlüklər kəsişirlər və kör bucaqlı üç bucaq, kör bucaqlı üç bucaqda hündürlüklər xaricdə kəsişirlər. Üçbucağın xaricində
və üçbucağın tərəflərinin uzantılarına, belə deyək, uzantısı üzərində olur hündürlüklər. Bax ki, HB, yəni B tərəfinə çəkilən hündürlüyə baxın. Belə bu şəkildə hündürlük çəkə bilmərik. Ona görə məcburuq ki, biz bu B tərəfini bu şəkildə uzadaq və onun uzantısına endirək perpendikulyarımızı HB. Eyni qayda ilə C tərəfindən çəkilən hündürlük C təpəsindən çəkilən hündürlük bu C tərəfinə çəkilməlidir. Amma buna çəkə bilmərəm bu şəkildə. Görürsünüz, bu perpendikulyar alınmır. Ona görə məcburuq ki, bu C tərəfini uzadaq. Ona bir HC perpendikulyarı endirək və digəri isə A tərəfinə endirilən perpendikulyar təpə nöqtəsindən çəkilir. Onu da özünüz uzada bilərik bu şəkildə ki, 3 hündürlüyü də kənarda bir K nöqtəsində kəsişdirə bilək. Daha sonra hündürlüyün hesablanması üçün düsturumuz var. Hündürlüyün tapma düsturu. Əgər tərəfləri ABC olan üçbucağın hündürlüyünü hesablamaq istəyiriksə, İlk öncə tərəflər verilib. Baxın dedim, ABC tərəfləri ABC olan üçbucağın hündürlüyünü tapılır. Bu zaman ilk öncə tapmaq lazımdır. Üçbucağın yarım perimetrini, yəni perimetrin hesablayıb yarısını tapırıq, yarım perimetr. Tutaq ki, A tərəfindən çəkilən hündürlüyü tapmaq istəyirik. HA-nı. HA bərabər olur A-da 2 vur kök altında P vur P minus A, P minus B, P minus C. Bir növ Heron düsturuna oxşuyur. Üçbucağın sahə düsturuna. Amma üçbucağın bu sahə düsturu və Heron düsturu deyil, hündürlüyün hesablanma düsturudur. B tərəfindən çəkilən hündürlüyü də eyni düsturla, C tərəfindən çəkilən hündürlüyü də eyni düsturla hesablaya bilərik. Hər birində tək fərq o ibarətdir ki, A tərəfindən çəkiləndə A-ya bölürük, B tərəfindən çəkiləndə B-yə, C tərəfindən çəkiləndə isə C-yə bölüb hündürlüyü hesablaya bilərik. Belə, davam edək misal nümunəsi ilə. Tutaq ki, AB 10-dur, BC 17, AC 21 olarsa, böyük tərəfə çəkilən hündürlüyü tapın. Şəkil verilməsə belə 10, 17, 21 hansı tərəf böyükdür? 21 böyükdür. Deməli, biz 21-ə çəkilən hündürlüyü hesablamalıyıq. İlk öncə burada nə edirəm? Yarım perimetri tapıram. 2 dənə üsuldan tapa bilərik bunu. Birinci birbaşa düsturda gətirib yerinə qoyarıq. Bir də dolayı yollarla Pifaqor teoreminə əsasən hesablaya bilərik. Gəlin baxaq ilk öncə birinci üsula. Demək, yarım perimetri tapıram. P bərabərdir 10 üstəgəl 17 üstəgəl 21 bölünsün 2. Bərabərdir 48 bölü 2 24. Gətirib düsturda yerinə yazıram. Tutaq ki, HA bərabərdir 2 vurulsun kök altında 24 vurulsun 24'dən 10 çıxıram 14 24'dən 17 çıxıram 7 24'dən 21 çıxıram 3 başa yazdım bunları bölünsün tərəfim nə idi 21'ə çəkilib də 21 bərabərdir 21'də 2 vurulsun bu olur demək 24 nə deməkdir 24 8 vur 3'dür. 8 14 belə yazaq da bunu. 8 vur 3, 14 2 vur 7'dir. 7 vurulsun 3. Bərabərdir 2 vur. 8 vur 2 16, 16'dan 4 çıxır. 7'lər 2 dənədir, biri çıxır çölə. 3'lər də 2 dənədir, biri çıxdı çölə. Bölünsün 21. 7 vur 3 21'də 21'dən getdi. 2 dəfə 4 8. Deməli hündürlüyün uzunluğu nə oldu? 8 cm olmuş oldu. İkinci üsula baxaq. İkinci üsulda ta ki AC-ni 21 verib bizə. 21'dir. Ta ki AD x-dır. AD x olsa DC nə olacaq? 21 çıx x olacaq. Doğrudur mu? Yine Pifagora görə yazıram. Pifagora görə yazıram ki AB-nin kvadratı çıxılsın AD-nin kvadratı bərabərdir BC-nin kvadratı çıx DC-nin kvadratı. AB kvadratı çıx AD kvadratı niyə yazıram? Mən BD-ni axtarıram. Birbaşa yazdım. Yəni bu hər ikisi BD-nin kvadratına bərabərdir. İstər buradan AB kvadrat çıx
AD kvadratı, bu da bərabərdir BD-nin kvadratına. Bu isə də bərabərdir BD-nin kvadratına. Hər ikisi eyni şeyə bərabər olduğuna görə bir-birlə bərabərləşdirə bilərəm. Bunu gətirib yerinə qoysam əgər olur 10-un kvadratı çıx x-in kvadratı bərabərdir 17-nin kvadratı çıx 21 çıx x-in kvadratına. Bunu aşacağım. Olacaq 100 çıx x kvadratı bərabərdir 289 çıxılsın 441. Birbaşa işarəni ikisini dəyişəcəm. Üstə gəl 42x çıx x-in kvadratı. Bu qabaqdakı mənfi işarələr ikisini dəyişdim. X kvadratları burada islah olur. Qalır 42x bərabərdir 252. X da bərabər olur 6-ya. X 6 oldusa nəyi axtarırdıq biz? H s-ni axtarırıq. Mən bura H-A yazmışam. Bu s-dir. H-A. Aha. Deməli, X 6-dırsa, burada alıram ki, H bərabərdir kök altında. 10-un kvadratı çıx 6-nın kvadratı. Bu da bərabər kök altında 64. Oradan da çıxır 8. Yəni, nəticə etibarilə əvvəldə cavabı 8 almışdı birinci üsulla. İkinci üsulla da cavabı 8 aldıq. Hər iki üsul ilə həll edə bilərik. Davam edək. Üçbucağın sahəsi, hündürlüklərə görə üçbucağın sahəsi. Tərəfləri və hündürlükləri verilmiş üçbucaq üçün bu sahə düsturu hər zaman doğrudur. A vur HA, yəni A tərəfi və ona çəkilən hündürlük bərabərdir. B vur HB, yəni B tərəfi və ona çəkilən hündürlük. C vurulsun HC, yəni C tərəfi və ona çəkilən hündürlüyün hasili. 2 vurulsun SABC-yə bərabər. ABC də üçbucağın, ABC üçbucağının sahəsidir. Kimisinə bərabər olur. Şu an sahəsində sahə düsturlarını keçəndə daha ətraflı öyrənəcək. Məsələn, burada 3 tərəfdə verilirsə Heron düsturunu hesablaya bilərik və yaxud da digər sahə düsturları ilə tapa bilərik. Və yaxud da ixtiyari üçbucaqda hündürlüklərin cəmi həmin üçbucağın yarım perimetrindən böyük olur. Perimetrindən isə kiçik olur. Üçbucaq verilib, həm tərəfləri verilib ABC, həm də o tərəflərə çəkilən H1, H2, H3 hündürlükləri verilib. Dedim ki, hündürlüklərin cəmi hər zaman böyükdür. Perimetrin yarısından, perimetrin özündən isə nədir? Kiçikdir. Perimetrin yarısında, yəni perimetrin deməkdir, perimetrin elə yarısı. Bu şəkildə tapa bilərik. Keçək median, tənbələn və hündürlüklər haqqında danışaq. İstənilən üçbucaqda, hər hansı bir ixtiyari üçbucaqda, hər hansı bir təpədən, əgər median, tənbölən və hündürlük çəkilibsə, onlar arasında belə bir əlaqə var ki, median hər zaman tənbələndən, o da hündürlükdən böyükdür. Yəni, ən kiçik qısa məsafə hündürlükdür. Ortancıl, yəni bildik, ikinci qısa məsafəmiz tənbələndir. Ən böyük uzunluğumuz isə mediandır. Və MA, məsələn, bir təpədən çəkilib, A tərəfinə çəkilib. MA böyük bərabərdir, LA böyük bərabərdir, HA yaza bilərik. Bəs niyə orada qeyri-ciddi bərabərsizlik var? Burada bərabərlik işarəsi var. Yəni, sadəcə böyükdür. Yox, niyə böyük bərabərdir yazırıq deyirik? Çünki bəzi üçbucaqlarda bərabər yanlı və bərabər tərəfli üçbucaqda, bərabər tərəflidə hər bir təpədən çəkilən, bərabər yanlıda isə sadəcə, belə deyək, bu ortadakı bərabər tərəflərin arasından keçən düz xəttimiz həm median, həm hündürlük, həm də tənbələn adlana bilər. Bu sadəcə bərabər yanlı və bərabər tərəfli üçbucaqlar üçün keçərlidir. O zaman deyirik ki, MA bərabərdir LA, o da bərabərdir HA. Amma əks halda ixtiyari bir üçbucaqdırsa, median hər zaman böyükdür tənbələnə, o da böyükdür hündürlükdən. Davam edək. Tutaq ki, bucaqlar verilib, yəni tutaq ki, hündürlüklə median, hündürlük tənbələnlə median və s. arasındakı bucaqların hesablanması. Baxıram, birinci şəkildə bizə verilib hündürlük və tənbələn arasında bucaq və tənbələn qeyd edilməyib. Saniyə. Bu tutaq ki, HA-dır, bu da olsun LA. Hündürlük və tənbələn arasındakı bucaq x axtarılırsa, x hər zaman bərabərdir. Modulda alfa çıx beta bölünsün 2-yə. Modulda alfa çıx beta bölü 2 düsturla hesablanır. Digər şəkildə tənbələn və tutaq ki, median arasındakı bucaqdır. Bu olsun
L, bu da olsun M. Tənbələn və median arasındakı bucaqdır. Əgər beta da 90-a bərabər verib, gördüyümüz gibi şərtdə, yəni bu nədir? 90 dərəcəlik bucaqdır, yəni düz bucaqlı üç bucaqdır. Yəni düz bucaqlı üç bucaqda, düz bucaq təpəsindən hipotenuza çəkilən median və tənbələr arasındakı bucaq x bərabərdir modulda alfa çıx beta böl 2 düsturu ilə hesablanır. Üçüncü şəkildə isə hündürlük və median arasındakı bucaqdan söhbət gedir. Hündürlük və yenə bucaq B 90 dərəcədir, yəni düz bucaqlı üç bucaqdır. Düz bucaqlı üç bucaqda düz bucaq təpəsindən çəkilən, hipotenuza çəkilən median və hündürlük arasındakı bucaq x bərabərdir alfa minus beta düsturu ilə hesablanır. Misal nümunəsinə baxaq da ki, düz bucaqlı üç bucaqda düz bucaq təpəsindən hipotenuza çəkilmiş hündürlük və median arasındakı bucaq 20 dərəcə olarsa, böyük iti bucağın dərəcə ölçüsünü tapın deyilir. Bax ki, bizə bucağı verib. X bərabər 20 dərəcə verib. Alfa üstəgəl betdan da bilirik ki, neçə dərəcə olmalı? 90 dərəcə olmalıdır. Çünki bu düz bucaqlı üç bucaqdır. Bizdən alfanı istəyir. Böyük iti bucağın dərəcə ölçüsü. Böyük dediyinə görə hündürlük tərəfdəkini böyük götürürəm. Alfanı götürürəm böyük. İndi sistem tənlik qurmaqla həll edə bilərəm. Bilirəm ki, alfa üstəgəl beta 90-dır. Düstura görə də nə olmalıydı? Alfa çıx beta bucaqlar arasında hündürlük və median arasındakı bucaqdır. Burada yazıram alfa çıx beta bərabərdir 20 dərəcə. Sistem şəklində bunları alt-alta toplayıram. Alt-alta toplasam əgər olur 2 alfa bərabərdir 110 dərəcə. Alfa da bərabərdir 55 dərəcə. 55 dərəcədə böyük bucaqdır. Digərini tapmaq istəsəm beta bərabərdir 90 çıx 55 bərabər olur 35 dərəcə. Hansı böyük oldu? 55 dərəcə daha böyük olmuş oldu. Belə. Davam edirik üç bucaqda orta xəttlə. Üçbucağın orta xətti nədir? Üçbucağın orta xətti onun hər hansı iki tərəfinin ortasını birləşdirib üçüncü tərəfi paralel olan bir xəttdir. Orta xətti gördüyümüz kimi bu şəkildə çəkə bilərəm, yan tərəfləri birləşdirən və yaxud da digər fərqli formalarda və yaxud da üçbucağın 3 dənə orta xəttini də bir üçbucaq üzərində qeyd edə bilərik. Üçbucağın orta xətti onun oturacağına fərqi yoxdur. Çəkildi, yəni burada oturacaqdaq ki, BC-dir, burada AB-dir, burada həm BC, həm AC, həm də AB median orta xəttə görə oturacaq sayıla bilər. Oturacağı paraleldir və oturacağının yarısına bərabərdir. Hər zaman orta xətt oturacağı paralel və onun yarısına bərabər olur. Əgər üçbucağın hər üç orta xətti çəkilibsə, dördüncü şəkildə olduğu kimi hər üç orta xətt çəkilibsə, bu zaman balaca, yəni daxildə orta xəttlərin əmələ gətirdiyi üç bucağın perimetri ümumi üç bucağın perimetrinin yarısına bərabər olur. Bu orta xəttlərin əmələ gətirdiyi üç bucağın sahəsi isə ümumi üç bucağın sahəsinin 4/1 hissəsinə bərabər olur. Yəni ümumi üç bucağın sahəsini 4-ə bölsək, daxildəki o balaca üç bucağın sahəsini əldə edə bilərik. Baxaq misal nümunəsinə. Üçbucağın orta xətti B oturacağı A-dır. A üstəgəl B 15 olarsa A-nı hesablayın deyir. Biz bilirik ki, B nəyə bərabərdir? B A-nın yarısına bərabərdir. Buradan çıxır ki, A nəyə bərabər? 2B-yə bərabər. Gətirib yerinə yazıram. Bizə verib A üstəgəl B 15-dir. Mən A-nın yerinə 2B yazacağım. 2B üstəgəl B bərabərdir 15. 3B bərabərdir 15. B bərabərdir 5. B-ni B tapdım. Bizim A-nı istəyirdi. Buradan çıxır ki, A bərabərdir 2 vur 5, 10. A istəyirdi bizdən, A da oldu 10. İlavə olaraq qeyd edək ki, tutaq ki, üçbucağın hər hansı tərəfinə paralel olan hər parça onun orta xətti deyil. Orta xətt olması üçün tərəflərin ortasını birləşdirməlidir. Tutaq ki, burada şəkildə çəkilib DY, MN, FK xətləri. Burada DY və FK orta xətt sayılmır. Sadəcə MN orta xəttdir. Çünki bu neyib? Üçbucağın tərəflərini yarıya bölüb. Burada X-dir, X-dir, burada Y-dir, Y-dir. Yəni yarıya bölürsə orta xətt adlanır. Sırf oturacağa paraleldir deyə biz çəkilən iki tərəfi birləşdirən tutaq ki, düz xəttə orta xətt deyə bilmərik. Bu yanlışdır. Davam edək perpendikulyar, mail və proyeksiyalar. A düz xəttidir. Məsələn, A düz xətdir. Bu A düz xətti üzərində olmayan hər hansı bir nöqtə
həmin nöqtədən düz xəttə çəkilmiş AH məsafəsi, hündürlüyü perpendikulyar, ümumiyyətlə perpendikulyar adlanır. Yəni şərtdə məsafə deyə bilər, ona perpendikulyar deyə bilər, hündürlük deyə bilər. Bir halda bu nə olmalıdır? Perpendikulyar olmalı, 90 dərəcə bucaq əmələ gətirməlidir. Bu AH-a deyilir. AH məsafəsi perpendikulyar adlanır. A nöqtəsi ilə düz xəttin hər hansı bir B nöqtəsini birləşdirən parça mail adlanır. B nöqtəsi ilə H nöqtəsi arasındakı məsafə, yəni BH, AB mailinin baxın, perpendikulyar yox, mailin A düz xətti üzərindəki proyeksiyası adlanır. Proyeksiya mailin kölgəsi kimi başa düşülür. Tutaq ki, bir divardır. Bu divara bir nərdivan sökədilib. Həmin nərdivanın kölgəsi hara düşür? Bu hissəyə düşür. Bu kölgə adlanır həmin nərdivanın nəyi? Proyeksiyası. Belə mailin proyeksiyası adlanır. Baxaq maillərin növlərinə. Tutaq ki, bir BC düz xəttidir. A nöqtəsi var ixtiyari kənarda. Oradan bir AH hündürlüyü çəkə bilərik. 2 dənə müxtəlif mail çəkə bilərik. Həmin nöqtədən həmin düz xəttə istənilən qədər mail çəkə bilərik. Tutaq ki, bir mail 1 çəkmişəm burada, onun proyeksiyası olur BH. AC mailini çəkmişəm, onun proyeksiyası olur AC. HC daha doğrusu. Və yaxud da A nöqtəsindən BC-yə 3 dənə mail çəkirəm. Mail 1, tutaq ki, mail 2, mail 3. Onların proyeksiyaları da olur. BH olur mail 1-in proyeksiyası, HD olur mail 2-nin proyeksiyası, onun kölgəsi. Ümumi HC-də olur mail 3-ün proyeksiyası. Proyeksiyaları bərabər olan iki mail özü də bərabərdir. Yəni proyeksiya AH-la HC bir-birinə bərabərsə, deməli o zaman bu maillər də nədir? Bir-birinə bərabər olmuş olur. Bir nöqtədən çəkilmiş maillər bərabərdirsə, onların proyeksiyaları da bərabərdir. Maillər bərabərsə, proyeksiyalar bərabərdir. Proyeksiyalar bərabərdirsə, maillər bərabərdir deyə bilərik. Bir nöqtədən çəkilmiş iki maildən proyeksiyası böyük olan mail böyükdür. Tutaq ki, 2 dənə mail çəkmişik. A, B və AC. Burada mail proyeksiyalara baxıram. Tutaq ki, BH və HC. Hansı böyükdür? BH böyükdür. BH böyükdür HC-dən. Bu zaman deyirəm ki, AB də böyükdür AC-dən. Yəni hansı proyeksiya böyükdürsə, o mail böyük mail hesab olunmuş olur. Bərabər yanlı üçbucağı. Bərabər yanlı üçbucaq iki tərəfi bərabər olan üçbucağa bərabər yanlı üçbucaq deyilir. Həmin yan tərəfə bitişik bucaqlar bir-birinə bərabər olur. Digər tərəf adlanır üçbucağın oturacağı. Perimetri hesablayarkən P bərabər 2A plus B düsturundan istifadə olunur. Tutaq ki, verilən şəkllərin hər birində alfalar oturacağa bitişik bucaqlardır. Həmin oturacağa söylənilən 2 dənə tərəfimiz tutaq ki, bir-birinə bərabər tərəflərdir. A hər ikisi işarə olunub. Digər tərəf isə beta təpə bucağı adlanır və onun qarşısındakı tərəf B isə adlanır üçbucağın oturacağı. Üçbucaqda bərabər yanlı üçbucaqda təpə nöqtəsindən çəkilən düz xətt, yəni BH tutaq ki, verilib. Həm hündürlük, həm tənbələn, həm də mediandır. Niyə görə? Üçbucaq bərabər yanlı olduğuna görə bir düz xəttdə biz həm median, həm hündürlük, həm tənbələn deyə bilərik. Və yaxud hündürlük çəkmişiksə, həmin hündürlüyə həm median, həm tənbələn deyə bilərik. Və yaxud da digər qaydada. Əlavə olaraq qeyd edim, burada tutaq ki, X düz xətti çəkilib, bərabər yanlı üçbucaqdır. Bu X-ın nə hündürlük, nə tənbələn, nə median olduğu verilmir. Sadəcə hər hansı bir parçadır, düz xəttdir. X hər zaman bərabər olur. Kök altında A kvadratı üstəcə. A kvadratı çıxılsın, N vur M düsturu ilə hesablaya bilərik. X hər hansı bir parçadır qeyd etdiyim kimi. Və yaxud da X və Y 2 dənə parçalar çəkilib. X-la X tutaq ki, bu A-ya paraleldir. Y B-yə paraleldirsə, X üstəgəl Y A-ya bərabərdir deyə bilərik. Və yaxud da hündürlüklər verilib. Necə hündürlükdür? Birincisi H yan tərəfə çəkilən hündürlükdür. Bu H1 və H2 isə ixtiyari bir nöqtədən, tərəfin üzərində ixtiyari bir nöqtədən çəkilmiş hündürlüklərdir. Bu zaman ümumi H bərabər olur. H1 üstəgəl H2 düsturu istifadə edə bilərik. Yəni hər zaman ödənilir. Davam edək bərabər tərəfli üçbucaqla. Bərabər tərəfli üçbucaq isə hər üç tərəf bərabərdirsə, üçbucaq
Üçbucağın hər üç tərəf bərabərsə, buna deyirik bərabər tərəfli üçbucaq. Bərabər tərəfli üçbucağın perimetri P bərabər 3A düsturu ilə hesablanır. Median, hündürlük və tən bölən üçü də bir-birinə bərabərdir. A vurulsun kökdə 3 bölünsün 2 düsturu ilə hesablanır. Bərabər tərəfli üçbucağın daxili bucaqların cəmi 180-dir. Hər bir daxili bucaq 60 dərəcəyə bərabərdir. Çünki niyə? Tutaq ki, buna alfa, alfa, alfa deyirəm. 3 alfa bərabər olmalıdır. 180-ə alfa da bərabər neçə? 60 dərəcə. Yəni, bərabər tərəfli isə daxili bucaqlar 60 dərəcəyə bərabərdir. Xarici bucaqların hər biri isə 120 dərəcəyə bərabər. Çünki xarici bucaqların cəmi 360-dır. Tutaq ki, yazıram alfa üstəgəl alfa üstəgəl alfa bərabərdir 360. 3 alfa bərabərdir 360. Alfa da bərabər neçə? 120 dərəcə buradan almış oluruq. Xüsusi hallar var bərabər tərəfli üçbucaqda. Tutaq ki, xətlər çəkilir və bunlar bir nöqtə kəsişiblər. X, Y və Z parçaları bərabər tərəflidir üçbucaq. Üç tərəfdə bir-birinə bərabərdir. Əgər tutaq ki, bu X paraleldir A tərəfinə, Y paraleldir oturacaqdır ki A-ya, Z də paraleldir bu A tərəfinə. O zaman deyə bilərəm ki, X üstəgəl Y üstəgəl Z-in cəmi elə A-ya bərabər, bir dənə A-ya bərabərdir. Yəni, davam edək. Bərabər tərəfli üçbucaqda Viviani teoremi ilə. Nədir Viviani teoremi? Viviani teoremində deyilir ki, üçbucağın ümumi bir dənə hündürlüyü çəkilib ki, hansı təpədən çəkilib. Bu həm median, həm tən böləndir. Amma o halda onun median və tən bölən olmasıyla bizim işimiz yoxdur. Çəkilib və digər tərəflərdən də üçbucağın daxilində götürmüş nöqtədən tərəflərə qədər məsafələr verilib. Hər hansı bir burada bir nöqtədir. Orada məsafə çəkmişəm H2, H1 və H3 məsafələri çəkmişəm. Bunlar hündürlük deyil, sadəcə məsafələrdir. O zaman deyə bilərəm ki, H1 üstəgəl H2 üstəgəl H3 bərabərdir. H bərabərlik doğrudur. Bu bərabərlik adlanır Viviani teoremi. İsbatını necə verərik? Hardan gəlir bu teorem? Üçbucağın sahəsini hesablayıram. Bayaq mən dedim ki, A vur H-a bərabərdir, B vur HB, bərabərdir C vurulsun HC, bərabərdir 2S üçbucaq. Doğrudurmu? Bu S üçbucağı tapıram. S üçbucaq bərabərdir. A vur, tutaq ki, H1 yazıram, bölü 2. Belə yazıram, üstə gəlinsin. A vurulsun H2 böl 2. Üstə gəl, A vur H3 böl 2. Buradan A vur H-ı hesablayıram. Üçbucaq nədir? A vur H-adır da. Doğrudurmu? Gətirib bunu yeni yazıram. A vur H bərabərdir. Bir dənə hündürlük var. Çünki burada bir dənə H hündürlüyü var. Bərabər olur. A böl 2 vur H1 üstə gəl. H2 üstə gəlinsin H3. Neyə nədim? A-nı çıxartdım ortaq vuruq kimi çölə. Daha sonra A böl 2-ni çıxartdım ortaq vuruq kimi çölə. Yerdə H1, H2, H3-ün cəmi qalmış oldu. Buradan da A vur H nəyə bərabərdir? Daha sonra A-lar ixtisar gedir buradan. 2'lər də gedir. Burada 2'ni yazmamışam. 2'lər və A ixtisar gedir. Qalır ki, H bərabərdir. H1 üstə gəl H2 üstə gəl H3. Bu da Viviani teoreminin isbatı. Keçək düzbucaqlı üçbucağa. Üçbucağın digər bir növü olan düzbucaqlı üçbucaq. Düzbucaqlı üçbucaqda bir bucaq 90 dərəcəyə bərabərdir. Digər iki bucağın cəmi isə 90 dərəcə olmalıdır. Alfa üstə gəl beta 90-dır. Düzbucaqlı üçbucaq tərəf anlayışı yoxdur. Katet və hipotenuz anlayışı var. 90 dərəcəli bucağın qarşısındakı tərəf hipotenuz adlanır. Digər tərəflər isə üçbucağın katetləri adlanır. Düzbucaqlı üçbucaqda məşhur olan teoremimiz Pifaqor teoremidir. Tərəfin tapılma teoremi hipotenuzun və yaxud da katetlərin tapılma teoremidir. Hipotenuzun kvadratı bərabərdir katetlərin kvadratları cəminə. Buradan həm katetləri, həm də hipotenuzu ayrı-ayrılıqda tapmaq olar. Tutaq ki, A katetini tapıramsa, A bərabərdir. Kök altında B-nin C-nin kvadratı minus B kvadratı. B bərabər kök altında C kvadratı minus A kvadratı. C də bərabər kök altında A kvadratı üstəgəl B kvadratı düsturu ilə hesablayıb katetləri və ya hipotenuzu tapa bilərik. Bizə nümunəsinə baxaq. Tutaq ki, A bərabər 8-dir. Hipotenuzu katetlərin biri 8-dir. Hipotenuz 10-dur. Digər kateti istəyir. Necə yazacağım? X bərabərdir. Kök altında 10'un kvadratı. Yəni hipotenuzun kvadratı çıxılsın digər katetin kvadratına. Bərabər kök altında 100 çıx 64. Bu da olur kök altında 36. Buradan çıxır nə? 6. Deməli, X tərəfini tapmış olduq ki,
6'dır. Digər bir misal nümunəsinə baxaq. Şəklə əsasən x istəyir bizdən. Görürəm ki, x birinci üçbucaqda, yəni burada hipotenuzdur. 90 dərəcəli bucağın qarşısında yerləşdiyinə görə bu üçbucaq üçün x nədir? Hipotenuzdur. Mən buradan yenə Pifaqor teoreminə görə x-i tapa bilərəm. Yəni hipotenuzu tapa bilərəm. X bərabərdir. Daha sonra x-in kvadratı bərabərdir. 8-in kvadratı üstəgəl 6-nın kvadratı. X bərabərdir kök altında 8-in kvadratı 64'dür. 6'ın kvadratı 36. Ben alıram ki kök altında 100. Buradan çıxır nə? 10. Yəni x-in qiymətini aldım 10. İndi mən bu 10'a görə digər tutaq ki bu əslində x istəyirdi bizdən. Rahat oldu. Yəni buranı tapaq, y tapaq. Y istəmiş olsun bizdən. Yazım y bərabərdir sual. Çünki bu çox rahat oldu. İndi y tapsam əgər tutaq ki mən artıq bu düzbucaqlı üçbucaqda Pifaqor teoremini tətbiq eləməli olacağam. Burada da deməli katetlərdən hər ikisi var. Birdən artıq istəyir nəyi? Hipotenuzu istəyir. Y burada hipotenuzu rolunda dayanıb. Tutaq ki bu üçbucağı buradan rəngləyim. Y istəyir bizdən. Nə edəcəm? Deməli y-in kvadratı bərabərdir. Y-in kvadratı bərabərdir. X-in kvadratı, yəni 10'un kvadratı üstəgəlsin 5'in kvadratına. Yəni y bərabər kök altında 100 üstəgəlsin 25. Bu da bərabərdir. Kök altında 125 şəklində saxlaya bilərəm. 125'də necə ayırım bunu? 25 vurulsun 5 şəklində yazarım. 25 vur 5 şəklində yazsam əgər 25'dən kök çıxacaq 5. 5 də kök altında qalacaq. Yəni 5 kök altında 5 olur bizim y-mızın qiyməti. Pifaqor teoremini düzbucaqlı üçbucağın tərəfləri üzərində qurulmuş kvadratlarla bu şəkildə kimi ifadə eləmək olar. Ən böyük kvadratın sahəsi tutaq ki s-nin kvadratıdır. Digər kvadratın sahəsi b kvadratı, a kvadratıdır və Pifaqor teoremini buradan yaza bilərəm ki s-nin kvadratı bərabərdir a kvadratı üstə gəlsin b kvadratı. Misala baxsam əgər tutaq ki AB kateti üzərində qurulmuş kvadratın sahəsi istəyir bizdən. B isə hipotenuz üzərindəki kvadratın sahəsi 96 kvadrat santimetrdir. AC üzərindəki 78'dir. Bizdən AB-ni istəyir. Bu zaman nə yazmalıyam? 96 çıxılsın 78. Yəni bərabərdir 18 santimetr kvadratı olur. AB üzərindəki katetin kvadratın daha doğrusu sahəsi. Davam edək Misir üçbucağı. Misir üçbucağı nə deməkdir? İlk öncə danışaq Pifaqor üçbucaqları ilə. Tərəfləri natural ədədlər olan düzbucaqlı üçbucaqlar Pifaqor üçbucaqları adlanır. Məsələn, tərəflər 3, 4, 5'dir, 5, 12, 13'dür. Və yaxud 8, 15, 17 və s. şəklindədir. Katetlərindən biri sadə ədəd olan düzbucaqlı üçbucağın digər kateti ilə hipotenuzu ardıcıl ədədlərdir və cəmləri həmin sadə ədədin kvadratına bərabərdir. Məsələn, 5, 12, 13 verilibsə, 12 ilə 13 nəyə bərabər? 25'ə, 25 nədir? 5'in kvadratı. Həmin ədədləri isə Pifaqor üçlükləri və yaxud da Pifaqor ədədləri deyilir. ABC ədədləri, məsələn, Pifaqor üçlüyüdürsə, onda A vur K, B vur K, C vur K ədədləri də Pifaqor üçlüyü adlanır. Bəs Misir üçbucağı nədir? Tərəfləri 3, 4, 5 nisbətində olan üçbucaq Misir üçbucağıdır. Məsələn, qədim Misirlilər ölçmələri zamanı bu üçbucaqlardan geniş istifadə edirlər. Ən çox istifadə olunan düzbucaqlı üçbucaqdır. Məsələn, dedim ki 3, 4 və 5 nisbətində olmalıdır. Yəni 3K, 4K, 5K şəklində yazıram. K-ya qiymətləri verirəm ta ki K 1 qiymətini alırsa. 3 vur 1 3'dür, 4 vur 1 4, 5 vur 1 5'dir. K2 qiyməti verirəm 3 dəfə 2 6, 4 dəfə 2 8, 5 dəfə 2 10. K3 qiyməti verirəm 3 dəfə 3 9, 4 dəfə 3 12, 5 dəfə 3 15 və s. bu şəkildə sonsuza qədər K-ya qiymətlər verməklə biz üçbucağı qura bilərik. Davam edək. Düzbucaqlı üçbucaqda trigonometrik münasibətlər sinus, kosinus, tangens, kotangens hesablanmasına. Düzbucaqlı üçbucaqdır. ABC üçbucağı. Burada B katetləri hipotenuzdur bildiyimiz kimi.
B, yəni AB tərəfi, AAC tərəfidir. Deməli, B, AB. Betaya qarşı katetdir. Tutaq ki, buraya yazıram qarşı. Deyinə görə buraya beta yazıram. A isə, alfaya isə bitişikdir. Yəni, bu B. Burada alfa yazsam əgər, alfaya bitişik katet olmuş olur. İndi qayda elə, tutaq ki, A tərəfi, yəni AC alfaya qarşı olur. Alfanın qarşısındadır. Betaya isə bitişik katet olmuş olur. İndi baxıram, sinus necə tapılır, qosinus necə tapılır. Bizim sinus alfanı araşdırırıq eğer. Sinus alfa qarşıdakı katetin hipotenuza nisbətdir. Sinus alfanın qarşısındakı katet hansıdır? A'dır. Hipotenuz nədir? C'dir. Yəni A bölü C şəklində hesablanır. Sinus beta. Beta'nın qarşısındakı katet. Beta'nın qarşısındakı katet B'dir. Hipotenuz C'dir. B'nin C'yə nisbətidir. Kosinus alfa bitişik katetin hipotenuza nisbətdir. Kosinus alfa haradadır? Alfa burada. Ona bitişik nədir? B. B tərəfidir. Hipotenuz C'dir. Yəni B'nin C'yə nisbəti. Eyni qayda ilə tutaq ki, kosinus betadır. Bitişik katetin hipotenuza nisbəti. Bitişik hansıdır? Beta'ya bitişik A'dır. Ona hipotenuza nisbəti A'nın C'yə nisbəti bu şəkildə. Tangens alfa qarşıdakı katetin bitişiyə nisbətidir. Tangens alfa. Bu alfa burada. Onun bitişik hansı, qarşıdakı hansıdır? A. Bitişik nədir? B. Yəni A'nın B'yə nisbəti. Tangens beta beta'ya qarşıdakı nədir? B tərəfidir. Bitişik A'dır. B'nin A'ya nisbətidir. Tangens beta. Kotangens bitişiyin qarşıdakına nisbəti. Kotangens alfadan söhbət gedir. Alfa bitişik B'dir. Qarşıdakı A'dır. B'nin A'ya nisbəti. Kotangens beta'da isə bitişiyin qarşıdakına nisbətdir. Beta'ya bitişik nədir? A'dır. Qarşıdakı nədir? B'dir. Yəni A'nın B'yə nisbəti bu şəkildə qeyd etmişim. Davam edək. Yüksəliş və eniş bucaqları. Nədir yüksəliş eniş bucaqları? Real həyatda obyektlərin hündürlüyünü və onlar arasındakı məsafəni trigonometrik nisbətlərin köməyi ilə ölçərkən yüksəliş və eniş bucaqlarından istifadə edilir. Yüksəliş və eniş bucaqları müşahidəçidən obyektlər çəkilmiş baxış xətti ilə üfüqi xəttin əmələ gətirdiyi bucaqdır. Tutaq ki, obyekt yerdədir, müşahidəçi tutaq ki, ondan yüksəkdədir. Baxış xətti çəkilib, bu hissə adlanır eniş bucağı. Və yaxud da obyekt yuxarıdadır, müşahidəçi aşağıdadır. Baxış xətti çəkilib, yüksəliş bucağı bu şəkildə qeyd edilir. Sadə trigonometrik eyniliklərə baxaq. Bizə misal həllərində lazım olacaq, istifadə edəcəyik. Sinus kvadratı alfa üstəgəl kosinus kvadratı alfa bərabərdir 1-ə. Əsas trigonometrik eynilikdir. Tangens alfa vur kotangens alfa hasildə 1-ə bərabərdir. Sinus 2 alfa 2 qat arqument düsturudur ki, sinus alfa vur kosinus alfaya bərabərdir. Kosinus 2 alfa deyən 2 qat arqumentdir. Kosinus kvadrat alfa çıx sinus kvadrat alfa şəklində istifadə edilir. Çevirmə düsturları. Sinus 90 dərəcə üstəgəl alfa bərabərdir. Minus plus kosinus alfa trigonometriya mövzusunda çevrilmə düsturlarını daha geniş ətraflı şəkildə öyrənəcəyik. Hal-hazırda üç bucaqda bizə lazım olduğuna görə bəzi düsturları yadda saxlamaq fayda var. Kosinus 90 plus minus alfa bərabərdir. Minus plus sinus alfa işarəsi və adı dəyişdi. 90 dərəcə olduğuna görə adı dəyişdi. Yəni pi bölü 2-nin misillərində funksiya adını qonşusu ilə dəyişir. Amma pi-nin misillərində, məsələn, pi, 2 pi, 3 pi və s. funksiya adını dəyişmir, olduğu kimi qalır. Tutaq ki, sinus 90 dərəcə plus alfaya baxıram. Məsəl üçün belə bir nümunə yazaq. Sinus 90 üstəgəlin sin 45 dərəcəni axtarıram. Nə olduğunu tapmalıyam. Çəkirik koordinat sistemimizi. 90 dərəcə hardadır? Buradadır. Üstəgəl alfa deyib gəldi düşdü. İkinci rübə. İkinci rübdə sinus müsbətdir, yoxsa mənfidir? İkinci rübdə sinus mənfidir. Və 90 olduğu adını dəyişdi. Kosinus. Mənfi olduğuna görə o işarəni də atıram bura. 45-də saxlayıram yadda. Yəni sinus 90 plus 45, yəni 135 dərəcəni tutaq ki, çevirirəmsə, o olur mənfi kosinus 45 dərəcə. Və s. digərlərində eyni qayda yaza bilərəm. Amma ki, məsəl üçün olsaydı sinus 180 üstəgəl 30 dərəcə, bu zaman tutaq ki, çəkdik koordinat sistemimizi. Məsəl üçün belə. 180 dərəcə hardadır? Buradadır. Üstəgəl 30 demişəm. Gəldir bu hissəyə çıxır. Üçüncü rüb. Üçüncü rübdə sinus işarəsi nədir? Mənfidir.
Amma adını dəyişmir. Sadəcə olaraq yazıram mənfi sinus 30 dərəcə. Bu şəkildə cezmə düsturlarından istifadə edə bilərik. Daha sonra düzbucaqlı üçbucaqda hündürlüklərə baxaq. Düzbucaqlı üçbucağın üç hündürlüyündən ikisi katetlərdir. H1, H2 katetlərdir. Yəni H1A katetidir, H2B kateti. Digəri isə C tərəfdən hipotenuza çəkilən hündürlükdür. Ən kiçik hündürlük hər zaman hipotenuza çəkilən hündürlükdür. H3-dür yəni. Və belə bir hündürlüklər cəmi düsturu var ki, H1 üstəgəl H2 üstəgəl H3 bərabərdir. A üstəgəl B üstəgəl H3. Yəni A nədir elə? Bunlar A ilə B onsuz da hündürlükdür. Bu şəkildə hündürlüklər cəmi düsturunu qeyd edə bilərik. Hipotenuza çəkilmiş hündürlük katetlər hasili bölünsün hipotenuz düsturu ilə hesablanır və yaxud 1 böl HC-nin kvadratı bərabər 1 böl A kvadratı üstəgəl 1 böl B kvadratı düsturu ilə da hipotenuza çəkilmiş hündürlüyü hesablaya bilərik. Misal nümunəsinə baxaq. Katetləri 5 və 12 olan düzbucaqlı üçbucağın hipotenuza çəkilmiş hündürlüyünü tapın deyir. Bu zaman düsturda birbaşa yerinə qoyaraq tapa bilərik. Tutaq ki, HC bərabərdir. 5 vurulsun 12 bölünsün 13. 13'ü hardan aldım? Fəqor teoreminə görə. Çünki bilirəm ki, C bərabər kök altında 5'in kvadratı üstə gəlsin 12'nin kvadratı. 5'in kvadratı 25'dir. 12'nin kvadratı 144. 25 ile 144'ün cəmi bizə verir 169. 169'dan kök çıxır 13. Ona görə C'nin yerinə 13 yazmış oldum. 12'ni 5'ə vuranda 60 edir. 60'ı da 13'ə bölsəm 4 tam 13'də 8 almış oluruq. Hipotenuza çəkilən hündürlüyü. Davam edək. Evklit, yəni Öklit teoremi ilə hündürlüyün kvadratı bərabərdir. Hündürlüyün digər tərəfdən ayırdığı parçaların hasilinə və yaxud da A kvadratı üstəgəl B kvadratı bərabər M üstəgəl N'in kvadratına. İsbatına baxaq ki, hardan alırıq bunu. Demək, H kvadratı yazıram. H kvadratı bərabər A kvadratı minus M'in kvadratı. Bir də H kvadratı yazıram. B kvadratı minus N'in kvadratı. Niyə? Burada bir düzbucaqlı üçbucaq var. Burada bir düzbucaqlı üçbucaq var. Bu düzbucaqlı üçbucaqlarda yəni hündürlük nədir? Burada katetdir. Bu H katetini hesablayıram. Katet necə tapılır? Hipotenuzdan digər katete çıxıram kvadratlarından. Toplayaq bunları alt-alta. Daha doğrusu hər iki tərəfdə H kvadratı var. Əgər bərabərliklərinin sol tərəfi bərabərsə, deməli sağı da bərabərdir. Yazıram. A kvadratı minus M kvadratı bərabərdir. Bu bizə heç nə verməyəcək. Ən yaxşısı alt-alta toplayaq. Bir dəqiqə. Olur 2H kvadratı bərabərdir. A kvadratı üstəgəl B kvadratı çıxılsın. M kvadratı çıxılsın N'in kvadratı. Buradan yenə yazaram. 2H kvadratı bərabərdir. A kvadratı üstəgəl B kvadratının əvəzinə yazaram M üstəgəl N'in kvadratı. Çünki bayaq o düsturu buradan aldıq. M üstəgəl N kvadratı yazıram. Çıxılsın. Burada da M kvadratı minus N kvadratı. İndi yazıram 2H'ın kvadratı bərabərdir. Mötərizəni açıram. Müxtəsər vurma düsturudur. M'in kvadratı üstəgəl N'in kvadratı üstəgəl 2MN. Çıx M kvadratı, çıx N kvadratı. M kvadratı müsbətdir. N kvadratı mənfilik islah oldu. Mənfi müsbətli N'lər islah oldu. Qaldı 2H kvadratı bərabərdir. 2M N. Burada 2'lər ixtisar gedir. Qalır H kvadratı bərabərdir. M vur N. Teoremimiz isbat olmuş oldu. Düzbucaqlı üçbucaqda mail perpendikulyar proyeksiya. İlk öncə baxaq birinci şəklə. Düzbucaqlı üçbucaqdır. A kateti və B kateti maillərdir. Hipotenuzumuz isə A və B maillərinin proyeksiyalarıdır. Perpendikulyar isə 90 dərəcəlik bucaqdan, yəni təpə nöqtəsindən hipotenuza endirilmiş perpendikulyardır, məsafədir. Burada M A katetinin hipotenuz üzərindəki proyeksiyasıdır. N isə B katetinin hipotenuz üzərindəki proyeksiyasıdır. Və yaxud da tutaq ki, bu şəkildə çəkilib, ikinci şəkildə olan kimi
gösterilir. Düzbucaqlı üçbucaq. Yine burada M A katetinin, yani A mailinin hipotenuz üzərindəki proyeksiyasıdır. N isə B mailinin, yəni B katetinin hipotenuz üzərində olan proyeksiyasıdır. Perpendikulyarda düzbucaqlı üçbucağın düzbucaq təpəsindən çəkilmiş hündürlüyünə bərabərdir. Düzbucaqlı üçbucaqda düsturlara baxaq. A kvadratı bərabər M vurulsun C. A nədir? Bizim mailimizdir və yaxud da katetdir. Nəyə bərabərdir? Qarşısındakı hissənin M-in ümumi hipotenuz olan nisbətinə. Hasilinə daha doğrusu. Digər mail, yəni digər katetimiz B-nin kvadratı isə bərabərdir qarşısındakı hissənin ümumi hipotenuza hasili. Biz buradan nisbət şəklində də yaza bilərik. A kvadratı bölünsün B kvadratı bərabərdir M bölünsün N. Sayılar hara getirib? Burada sayıları ixtisar etmiş oluruq. Misal nümunəsinə baxaq. CD perpendikulyar AB olarsa, şəklə əsasən BD bölünsün AD nisbətini hesablamağımızı istəyir. AC-ni 5 verib, CD-ni 4 verib. Verilənləri qeyd edirəm. Bilirik ki, BC-nin kvadratı bölünsün AC-nin kvadratı bərabərdir BD bölünsün AD. Yəni, bayaq qeyd etdiyimiz düstura əsasən yaza bilərik. Buradan da verilənləri yerinə qoyuram. BC nəyə bərabərdir? 4-ə. Yəni, 4-ün kvadratı bölünsün. AC 5-dir. 5-in kvadratı bərabərdir. BD bölünsün AD. Buradan da alırıq ki, BD bölünsün AD bərabərdir 16 bölünsün 25. İxtisar getmədiyinə görə elə 25-də 16 şəklində həllimizi saxlayacağıq. Davam edirik. Düzbucaqlı üçbucağın medianları. Düzbucaqlı üçbucağın 3 medianı var. Hər təpədən bir median biz çəkə bilərik. Gördüyümüz kimi A təpəsinə AF medianı çəkilir, B-dən BD və SY medianları çəkilib. Median nə edir? Qarşıdakı tərəfi yarıya bölür. Hər bir gördüyümüz kimi katetlər də yarıya bölüblər, həm də hipotenuz yarıya bölünüb. MC əgər hipotenuzda çəkilən mediandırsa, şəkildə MC-ni hipotenuzda çəkilən median göstərmişik. Hər zaman hipotenuzun yarısına bərabər olur. MC bərabər olur, C bölünsün 2. Və yaxud buradan əgər hipotenuzu tapmaq istəsək, C bərabər olur, 2 vurulsun. MC şəklində yaza bilərik. Başqa bir şəklə baxaq. Düzbucaqlı üçbucaqda hipotenuza düzbucaq təpəsindən bir median çəkilib. Median bilirik ki, nə edir? Qarşıdakı tərəfi yarıya bölür. Yəni hipotenuzu yarıya böləcək. Tutaq ki, əgər çəkilmiş median böldüyü hissələrin özünə bərabərdirsə, bu zaman yaza bilərik ki, MC, yəni median üstəgəlsi hipotenuz bərabərdir 3MC-yə. Düstur hər zaman doğru olur. Misal nümunəsinə baxaq. Hipotenuz 36 cm olan üçbucağın hipotenuzdan çəkilmiş median uzunluğunu tapın deyir. Yəni, burada hipotenuz 36-dır, C bərabərdir 36-dır. Median uzunluğunu istəyir. MC bərabərdir sual. Düsturda nə qeyd etmişdim? MC üstəgəlsin C bərabərdir 3MC. Gətir verilənləri yerinə yazıram. MC üstəgəlsin 36 bərabərdir 3MC. Burada MC-ni keçirdirəm sağ tərəfə. Qalır 36 bərabərdir 2MC. Buradan da alıram ki, MC, yəni median nəyə bərabər? 36 bölü 2, 18-ə. Cavabımız olur 18. Başqa bir misal nümunəsinə baxaq. Düzbucaqlı üçbucaqda hipotenuza çəkilmiş medianla hipotenuzun uzunluqları cəmi 42 cm-dir. Hipotenuzun uzunluğunu tapın. Yəni, hipotenuza çəkilən median uzunluqları cəmi 42 cm-dir. Hipotenuz uzunluğunu istəyir bizdən. Düsturu qeyd edirəm ilk öncə. Düsturumuz necə idi? MC üstəgəlsi bərabərdir 3MC-yə. Doğrudur mu? İndi MC üstəgəlsi nəyə bərabərdir? 42-yə. 42 bərabərdir 3MC. Buradan da MC, yəni median bərabərdir 42 bölünsün 3. 42-ni 3-ə böləndə alırıq 14. Bizdən hipotenuzu istəyirdi. Hipotenuzu gətirib yerinə yazsam əgər, C üstəgəl 14 bərabərdir 42. Buradan da C nəyə bərabər olur? 28-ə. Hipotenuzu tapmış olduq. Belə, davam edək. Düzbucaqlı üçbucaqda tənbölənlə.
Düzbucaqlı üçbucağın 3 tənböləni var. Yenə hər təpə nöqtəsindən bir tənbölən çəkə bilərik. Gördüyünüz tənbölən nə edir dedik. Çəkildiyi təpə nöqtəsindəki bucağı yarıya bölür. Burada da bucağı yarıya bölüb, eyni qaydalı digərlərində. Sadəcə 90 dərəcəlik bucaqdan çəkildiyi zaman 90-ı yarıya bölür. 90-ı da yarısı bilirik ki 45-ə bərabərdir. 45-45 dərəcəlik 2 dənə bucaq əmələ gəlmiş olur burada. Yenə tənbələnin xassəsinə görə tərəf, yəni katet onun qarşıdakı hissəyə nisbəti bərabər digər tərəfin onun qarşıdakı hissəyə nisbətinə bərabər olur. Yəni A bölünsün N bərabərdir C bölünsün K alınır. Eyni qaydalar digərində də B-ni bölür K-ya, C-ni bölür N-ə. Alır B bölünsün K bərabərdir C böl N. Digərində də eyni qaydada A-nı K-ya bölür, B-ni N-ə bölür. A bölü K bərabər B bölünsün N. Nisbəti hər zaman doğru olmuş olur. Davam edək düzbucaqlı üçbucaq xüsusi növləri ilə. Bu bərabər yanlı düzbucaqlı üçbucaq olur. Bucaqları 30-60-90 dərəcəli üçbucaq. Daha sonra bucaqları 15-75-90 dərəcəli üçbucaq və 22,5-67,5-90 dərəcəli üçbucaqlardır. İlk öncə bərabər yanlı üçbucağa baxaq. Bərabər yanlı üçbucağın bucaqları 45 və 45 olur. Digəri də əlbəttə ki 90 dərəcə olmalıdır. Əgər bucaqlar 45-45 şəklində verilibsə, yəni bucaqlar 1-2 nisbətində verilir. Bu zaman katetlər bərabərdir. Burada gördüyümüz kimi katetlər bir-birinə bərabər olur. Hipotenuz katetin kökdə 2 mislinə bərabər olur. Yəni C bərabərdir. A kök altında 2. Buradan A-nı tapsam əgər A bərabərdir. C bölünsün kökdə 2 yaza bilərik. Daha sonra 30-60 dərəcəli üçbucaq. Yəni bucaqlar 90 öz yerində qalır, digəri 60 və 30 dərəcədir. 30-60 dərəcəli olanda 30 dərəcəli bucağın qarşısındakı katet hipotenuzun yarısına bərabərdir. Burada gördüyümüz kimi 30 dərəcə bucağın qarşısındakı katet A-dır, hipotenuz nədir? 2A-dır. Yəni yarısına bərabər olub. 60 dərəcəli bucağın qarşısındakı katet isə hipotenuzun kökdə 3 böl 2 mislinə bərabərdir. Kökdə 3 böl 2 mislinə bərabərdir. Və yaxud da digər katetin kökdə 3 mislinə. Məsələn, baxıram burada. 60 dərəcəli bucağın qarşısındakı katetimiz ya hipotenuzun kökdə 3 böl 2 mislinə bərabərdir. Yəni 2A-nı vururam. Kökdə 3 bölünsün 2-yə. Burada 2'lər gedir. Qalır nə? Kökdə 3A. Almışdıqmı kökdə 3A-nı? Bəli. Və yaxud da digər katetin, yəni 30 dərəcəli bucağın qarşısındakı katetin kökdə 3 mislinə. Yəni A vurulsun kökdə 3. Aldıqmı eyni cavabı? Aldıq. Bu şəkildə qeyd edə bilərik. Daha sonra 15-75-90 dərəcəli üçbucaq. Bu zaman bucaqlar 1, 5, 6 nisbətində verilir. 15 dərəcəli bucağın qarşısındakı katet, əgər A götürürəmsə, 90 dərəcəli bucağın qarşısındakı katet, yəni hipotenuz belə deyil. Üzrsən, hipotenuz kökdə 6 üstəgəl 2 A-ya bərabər olur. 75 dərəcəli bucağın qarşısındakı katet isə 2 üstəgəl kökdə 3 A-ya bərabər olmuş olur. Kiçik katet A-dır. Böyük katet 2 üstəgəl kökdə 3 A. Hipotenuz isə kökdə 6 üstəgəl 2 A-ya bərabərdir. Qeyd olaraq deyim ki, hipotenuza çəkilən hündürlük isə hipotenuzun 4/1 hissəsinə bərabərdir. Əgər yazsa, hipotenuza hündürlük çəkilib H. H bərabərdir. C bölünsün 4. Yəni buradan da deyə bilərəm ki, C bərabərdir 4HC-yə. Daha sonra 22,5, 67,5 və 90 dərəcəli üçbucaq. Bu zaman bucaqlar 1, 3 və 4 nisbətində olur. Kiçik katet A olarsa, böyük katet kökdə 2 üstəgəl 1 A-ya bərabər olur. Hipotenuz isə kök altında 4 üstəgəl 2 kökdə 2 vurulsun A-ya bərabərdir. Bu üç bucaqda hipotenuz ona çəkilən hündürlüyün
2 kökdə 2 mislinə bərabərdir. Bax ki, qeyd edirəm. Bu hündürlükdür. Deməli, HC bərabərdir. Hipotenuz bölünsün 2 kökdə 2. Və yaxud hipotenuz bərabərdir 2 kökdə 2 vurulsun HC. Üçbucaqların, düzbucaqlı üçbucağın xüsusi növləri bu qədər. Keçək sinuslar teoreminə. Sinuslar teorem üçbucağın tərəfləri qarşı bucaqların sinusları ilə mütənasibdir. Yəni, tutaq ki, qeyd eləmişik, adi üçbucaqdır, ixtiyari üçbucaq. Tərəflər A, B, C-dir. Bucaqlar uyğun olaraq alfa, beta, qamma ilə işarə etmişik. A-nın, yəni A tərəfinin qarşısındakı bucağın sinusuna olan nisbəti bərabər B tərəfinin qarşısındakı bucağın sinusuna nisbəti C tərəfinin qarşısındakı bucağın sinusuna nisbətinə bərabərdir. Və onlar hamısı bərabərdir. Üçbucağın xaricinə çəkilmiş çevrənin diametrinə və yaxud da 2 dənə radiusuna, 2 yerə. İsbatını versək əgər, tutaq ki, çevrədir, daxilinə düzbucaqlı üçbucaq çəkilib. ABC üçbucağı düzbucaqlı üçbucaqdır. Burada A təpəsidir 90 dərəcəlik bucaq, çünki diametrə söykənib. Diametr söykənməyib, daha doğrusu, sadəcə olaraq qeyd edirik ki, ABC üçbucağı düzbucaqlı üçbucaqdır. Və bu üçbucağın xaricinə radiusu R olan bir çevrə çəkilib. Həmin çevrədə bu çevrənin AD diametrdir. Gördüyümüz kimi burada AD diametri çəkilib. Əgər AD diametrinin D ucunu üçbucağın C təpəsi ilə birləşdirsək, buradan birləşdirilib artıq, bu zaman ACD bir düzbucaqlı üçbucaq əmələ gəlir. Niyə? Çünki AD diametrdir. ACD diametrə söykənən daxilə çəkilmiş bucaqdır və burada 90 dərəcəlik bucaq əmələ gəlmiş olur. C təpəsi 90 dərəcə olur. Əgər bucaq ACD 90 dərəcə və bucaq ABC bərabərdir bucaq ADC, o da bərabərdir alfa, qeyd eləmişik, alfa olduğundan deyə bilirəm ki, sinus alfa bərabərdir B bölünsün 2 R-ə. B bölünsün 2 R-ə bərabərdir. Bu bərabərliklərdən biri isbat olmuş olur. Digərlərini də bənzər qaydada isbat edə bilərik. Yəni buradan əgər mən 2R tapsam, 2R bərabərdir B bölünsün sinus alfa. Tərəf və həmin tərəfin qarşısındakı bucağın sinusuna nisbəti bizə verir 2R-i. Eyni ilə düsturda qeyd etdiyimiz kimi. Misal nümunəsinə baxaq. Tutaq ki, bizə 3 bucaq verilib. Üçbucağın tərəfləri qeyd olunsun. Tutaq ki, 6 kökdə 6, 10. Bucaq olsun 45 dərəcə. Bu bucaq bilmirəm, alfa. Tərəfimizdə B olsun. Bizdən istəyir sinus alfanı. Sinus alfanın nəyə bərabər olduğunu istəyir. Həllini yazarkən tərəf, məsələn, tərəfimiz 6 kökdə 6-dır. Bölünsün qarşısındakı bucağın sinusu nədir? Alfa. Bölünsün sinus alfa bərabərdir tərəf 10, qarşısındakı bucağın sinusu. Buradan 6 kökdə 6 hər iki yerində qalır. Sinus alfa da yerində qalsın. Bərabər 10 bölünsün. Sinus 45 dərəcədə kökdə 2 böl 2 alır. Bunu birbaşa belə yazıram. Kökdə 2 böl 2 olur. Bu 2 surətə qalxır. Bunu da birbaşa yazıram. Vur 2 şəklində. İxtisarlarımıza aparaq. 6 ilə 2 gedir. Burada 3 qalır.
Qalanları isə qalsın. Çarpaz şəkildə vuraq. 3 kökdə 6 vurulsun. Kökdə 2 bərabərdir 10 vur sinus alfa. Buradan sinus alfanı tapsam, sinus alfa bərabərdir 3 vurulsun. Kökdə 12 bölünsün 10. Kökdə 12 4 vur 3 deməkdir. 4-dən 2 çıxır çölə. Yəni 3 vur 2 vur. Kökdə 3 bölünsün 10. 2 ilə 10 ixtisar gedir. Burada 5 qalır. 3 kökdə 3 bölünsün 5'e bərabər olmuş olur bizim sinus alfamız. Davam edeyim. Kosinuslar teoremi ilə. Üçbucağın iki tərəfi və onlar arasında qalan bucaq verildikdə kosinuslar teoremindən istifadə olunur. Tutaq ki, verilib üçbucaq, iki dənə tərəfi B və C, onlar arasında qalan bucaq alfa verilib. Bu zaman A tərəfini tapmalıyam. Yazırıq A kvadratı bərabərdir B kvadratı üstə gəlir C kvadratı çıxılsın 2BC kosinus alfa. Kosinus alfanı tapanda da B kvadratı üstə gəlir C kvadratı çıxılsın A kvadratı bölünsün 2BC üstünə istifadə edə bilərik. Eyni qayda ilə iki tərəf C və A verilib, onlar arasındakı bucağın kosinusu verilibsə, qarşıdakı B tərəfini tapa bilərəm. Bu zaman yazırıq B kvadratı bərabərdir A kvadratı üstə gəlir C kvadratı çıxılsın 2AC kosinus beta. Kosinus beta'nı tapsam əgər, kosinus beta bərabərdir A kvadratı üstə gəlir C kvadratı çıxılsın B kvadratı bölünsün 2AC-dən istifadə edə bilərik. Eyni qayda ilə digər üçbucaq üçün də həmin düsturu tətbiq etmək mümkündür. Misal nümunəsinə baxaq. Burada bizdən BC tərəfinin uzunluğunu istəyir. Kosinuslar teoremini tətbiq edirik. Necə idi? BC-nin kvadratı bərabərdir AB-nin kvadratı, yəni 5-in kvadratı, üstəgəl AC-nin kvadratı, yəni 8-in kvadratı, çıxılsın 2 vur AB, yəni 5, vur AC, 8, vurulsun kosinus alfa, yəni kosinus 60 dərəcə. Birbaşa yazsaq. İndi yerinə həll edirik. BC kvadratı bərabərdir 25 üstəgəl 64, çıxılsın 80 vurulsun kosinus 60'da 2'də 1 alır. Yəni BC-nin kvadratı bərabərdir 49'a. Buradan da alırıq ki, BC özünəyə bərabərdir 7'yə. BC tərəfini istəyirdi. 7 şəklində tapdıq. Və yaxud başqa bir misal nümunəsinə baxaq. Tərəfləri 4, 6, 8 olan üçbucağın kiçik bucağının kosinusunu tapın. Kiçik bucağın hansı bucaqdır? Kiçik tərəf qarşısında olan bucaq. Kiçik tərəfin qarşısında kiçik bucaq olur. Böyük tərəfin qarşısında böyük bucaq olur. Ona görə 4'ün qarşısına yazıram alfanı. Kosinus alfanı istəyir. Yenə düsturu yazsaq əgər yazmalıyam. 4'ün kvadratı bərabərdir 6'nın kvadratı üstəgəl 8'in kvadratı çıxılsın 2 vur 6 vur 8 vurulsun kosinus alfa. Buradan alıram ki 6 dəfə 8 48, onda 2 vursam 96. 96 kosinus alfa bərabərdir. Yəni bu hissəni sol tərəfə keçirdirəm. 4'ün kvadratını isə sağ tərəfə keçirmiş olacağım. 6'ın kvadratı 36 üstəgəl 64 çıxılsın 16. Yəni 96 kosinus alfa bərabərdir 84. Burada kosinus alfa bərabərdir 84 bölünsün 96. İxtisar gedir. Qalır 8'də 7. Kosinuslar teoremi bu qədər. Davam edək üçbucağın daxilinə və xaricinə çəkilmiş çevrələr və onların radiusları. Üçbucağın daxilinə çəkilmiş çevrə və ya çevrənin xaricinə çəkilmiş üçbucaq müxtəlif tərəfli üçbucaq olarsa əgər, daxilə çəkilmiş çevrənin mərkəzi təmbələnlərin kəsişmə nöqtəsidir. Və daxilə çəkilmiş çevrə üçbucağın üç tərəfinə də mütləq toxunmalıdır. Kiçik R daxilə çəkilmiş çevrənin radiusudur. D isə diametrdir.
Buradakı şəklə baxıram. Şəkildə üçbucağın xaricinə çevrə çəkilib və yaxud da çevrənin üçbucağın daxilinə çevrə çəkilib. Burada AM, BN və CL tən bölənlərdir. Bu tən bölənlərin kəsmə nöqtəsi çevrənin mərkəzidir. Şəklimizdə biraz əyri düşsə də çevrənin mərkəzindədir. Çevrə ilə üçbucaq mütləq toxunur. Y, K və D toxunma nöqtələridir. Əgər daxilə çəkimi çevrənin radiusunu tapmaq istəyiriksə, kiçik yer 2S üçbucaq, yəni üçbucağın sahəsini bölürük üçbucağın tərəflərinin cəminə, yəni perimetrlə. Və yaxud 2S üçbucaq bölünsün P üçbucaq yaza bilərik. Və yaxud R bərabərdir. Kök altında M vur N vur K bölünsün M üstəgəl N üstəgəl K şəklini yaza bilərik. Burada çevrənin toxunduğu tərəflərin bölündüyü hissələr məlum olarsa əgər, o zaman bu düsturdan istifadə edə bilərik. Düsturun isbatına baxaq. Bu qeyd etdiyimiz düsturun isbatına. Şəkli görürük. Bölünüb hissələr, tutaq ki, ABC üçbucağıdır. Bu çevrələrin toxunma nöqtələridir və onu eyni hissələrə bölüb. Burada A nöqtəsi çevrəyə toxunan, iki toxunan çəkilib, ona görə bərabərdir. Eyni qaydalar B nöqtəsinə çevrə 2-dən toxunan çəkilmiş kimi baxırıq, ona görə eyni bərabərdir. Eyni qaydalar C nöqtəsindən də çevrə 2-dən toxunan çəkilib, bunlar da bir-birinə bərabərdir. Çevrənin radiusu da burada qeyd olunub. İsbatına baxaq. R nəyə bərabərdir? Daxili çəkilmiş çevrənin radiusu. Dedim ki, 2S bölünsün P. S necə hesablayırıq? Heron düsturu ilə. Çünki üç tərəfdə verilib ABC. S bərabərdir. P vurulsun. P minus A. P minus B. P minus C. Bu bizim Heron düsturumuz. Üçbucağın üç tərəfdə verildiyinə görə. İndi P bərabərdir. Yazıram. Nə var burada? M üstəgəl N'dir A. B nədir? N üstəgəl K. C də nədir? M üstəgəl K'dır. Əgər bunları ayrı-ayrı yazsam, görürüm ki, 2 dənə M var, 2 dənə N, 2 dənə də K var. Birbaşa yazıram. 2M üstəgəl 2N üstəgəlsin 2K. Bölünsün nə? 2. Yarım perimetri tapıram çünki. Bunu əgər yuxarıdan 2-ni orta məxrəc kimi mötərizənin xaricini çıxarsam, ortaq vuruq kimi daha doğrusu, məxrəcdəki 2 ilə ixtisar gedəcək, qalacaq M üstəgəl N üstəgəlsin K. Perimetri almış oldum. Yəni yarım perimetr verilənlərə əsasən tam perimetrin özünə bərabər oldu. Yəni burada A nəyə bərabərdir? A tərəfi M üstəgəl N'dir. B tərəfi nəyə bərabərdir? N üstəgəl K. C tərəfdə bərabərdir. M üstəgəlsin K-ya. Bütün tərəflərimizdir. İndi düsturda gətirib yerinə qoysam nə olacaq? R bərabər idi. 2S bölünsün P olmalı deyildimi? Yazıram. S olduğu kimi yerinə yazıram. Sadəcə nə? Perimetrin yerinə yazıram. M üstəgəl N üstəgəl K. Vurulsun. Perimetr çıx A. Yəni perimetr M üstəgəl N üstəgəl K-dır. Bunun A-nı çıxıram. Yəni M üstəgəl N üstəgəl K-dan çıxıram A-nı. A nədir? M üstəgəl N. Qarşıda mənfi var deyə bu da çıxacaq. N-lə N, M-lə N getdi. Yerinə qaldı. K qaldı. Bunu digərləri üçün də eyni şəkildə yazmaq olar. Amma birbaşa yazıram. Burada olacaq M. Digərində M, N, K cəmindən N-lə E, K-nın cəmini çıxsam nə qalacaq? N qalacaq. M üstəgəl N üstəgəl K-dan M üstəgəl K-nı çıxsam nə qalacaq? K. Kök altındadır. Bölünsün. Perimetr nəyə bərabər idi? Yarım perimetr. M üstəgəl N üstəgəl K-ya bərabərdir. Daha tam perimetr. Əgər vurma olduğuna görə bu mötərizlə bu ixtisar gedir. Yerdə nə qalır? Kök altında M vur N vur K bölünsün M üstəgəl N üstəgəlinsin K. Qalmış olur. Hündürlükləri verilmiş ixtiyari üçbucağın daxilinə çəkilmiş çevrənin radiusunu tapsaq əgər, bu zaman əlavə olaraq burada qeyd edim. Yazırıq. 1 bölünsün R bərabərdir 1 bölünsün
HA üstəgəlsin 1 bölünsün HB üstəgəlsin 1 bölünsün HC. Düsturu ilə hesablamaq mümkün olur. Mümkündür yəni. Bunu da əlavə bir qeyd olaraq burada kənarda qeyd edək. Davam edək üçbucağın xaricinə çəkilmiş çevrənin radiusu ilə. Üçbucağın xaricinə çevrə çəkilib. Bu zaman xarici çəkilmiş çevrə mütləq hər üç nöqtədən keçməlidir. Yəni təpə nöqtələrindən keçməlidir. Həm A, həm B, həm də C-dən. Xarici çəkilmiş çevrənin mərkəzi O nöqtəsi, tərəflərin bu O nöqtəsi tərəflərin orta perpendikulyarlarının kəsmə nöqtəsidir. Kəsmə nöqtəsi qeyd olunub. Əgər buradan mən A nöqtəsi ilə tutaq ki, O-nu birləşdirsəm, R, yəni çevrənin radiusunu almış oluruq. ABC üçbucağı əgər bərabər tərəfli üçbucaq olarsa, burada olmadığı deyil. Yəni bərabər tərəfli üçbucaq deyil. Və bizim şəklimizə əsasən, düsturumuza əsasən bərabər tərəfli üçbucaq olmadığı üçün OM, ON və OK parçaları hündürlüyə aid hissələr deyil. Əgər üçbucağımız bərabər tərəfli olsaydı, o zaman bunların hər birini burada qırıq-qırıq xətlərinə çəkdiyim kimi birləşdirsəydim, olacaqdı üçbucağın hündürlükləri. Amma hal-hazırda ixtiyari üçbucaq olduğuna görə, çünki tərəflər nədir? A, B isə fərqli qiymətlər alır. Bu perpendikulyarlar orta perpendikulyarlardır və hündürlük deyirlər. AB, yəni AB tərəfimiz R-ə bərabərdir. Çevrənin radiusudur. D 2R-ə bərabərdir bilirik. Yəni diametr 2 radiusa bərabərdir. Və buradan əgər xarici çəkmiş çevrənin radiusunu tapmaq istəsək, R bərabər olur. ABC, A vur B vur C bölünmüş 4S üçbucaq. Yenə üçbucağın tərəfləri hər üçü verilərsə, Heron düsturu ilə hesablaya bilərik. Yox, əgər verilməzsə, başqa sahə düsturlarından istifadə edərək sahəni hesablaya bilərik. Düzbucaqlı üçbucaqda xarici çəkilmiş çevrənin mərkəzi hipotenuzun ortasına düşür və bu radius hipotenuzun yarısına bərabər olur. Bu şəkildə göründüyü kimi diametr hipotenuza bərabərdir və radius bərabər olur hipotenuzun yarısına və yaxud da hipotenuz bərabər olur 2, yəni diametrə. Qeyd edə bilərəm ki, C bərabərdir D olmuş olur. Davam edək. Üçbucaqların oxşarlığı və kongruent üçbucaqlar. Əlamətə baxaq ilk öncə üçbucağın oxşarlığı əlamətinə. Bir üçbucağın iki bucağı alfabetdə, digər üçbucağın, yəni o bir üçbucağın iki bucağına bərabər kongruent olarsa, həmin üçbucaqlar oxşardır deyirik. Yəni bucaq A bərabərdirsə bucaq D, bucaq B bərabərdirsə bucaq Y. Bu zaman buradan çıxır ki, üçbucaq ABC oxşardır üçbucaq DYK-ya. Üçbucaqlar oxşar olarsa, hər zaman qeyd olunmuş münasibətlər onlar üçün doğrudur. Yəni onların tərəfləri, birinci üçbucağın tərəfi bölünsün digər üçbucağın tərəfinə, perimetrlərin nisbəti, medianların nisbəti, təmbölənlərin nisbəti, hündürlüklərin nisbəti, radiusların, yəni xarici çəkilmiş çevrənin radiusunun, daxili çəkilmiş çevrənin radiusunun, diametrlərin nisbəti bərabərdir K-ya. K oxşarlıq, yəni homotetiya əmsalıdır. Amma sahələrin nisbəti isə bərabərdir oxşarlıq əmsalı, yəni K-nın kvadratına. Nümunəyə baxaq. Tutaq ki, 2 dənə üçbucaq çəkilib, ABC üçbucaqları. Burada MN nədir? Orta xəttdir. Tutaq ki, burada orta xəttdir.
Yəni MN AC-yə perpendikulyar olarsa, bu zaman bucaq ABS bərabər olur bucaq MBN-ə. Yəni AC bölünsün MN bərabərdir AB bölünsün MB da bərabərdir BC bölünsün BN bərabər olur K-ya. Yəni oxşarlıq əmsalına. Başqa bir nümunəyə baxaq. Bax ki, bu şəkildə verilib üçbucaqlarımız və bizə qeyd olunub ki, bucaq BDY bərabər bucaq ACB olarsa, bu zaman yaza bilirəm ki, üçbucaq ABS oxşardır üçbucaq YBD-yə. Başqa bir nümunəyə baxaq. Bax ki, bu şəkildə verilib üçbucaqlarımız. AB paraleldir CD olarsa şərti qoyulub. Bu zaman da deyirəm ki, üçbucaq AOB oxşardır üçbucaq DOC-yə. O zaman qeyd edə bilərəm ki, AO bölünsün DO bərabərdir OB. OB bölünsün OC bərabərdir AB bölünsün DC bərabərdir oxşarlıq əmsalına. Üçbucaqların oxşarlığı bu qədər. Üçbucaqlar mövzusu haqqında izahımız bu qədər. Bəzi teoremlər var ki, məsələn, Euler teoremi, Carnot teoremi, Stuart teoremi, Van Abel teoremi, Seva teoremi və s. Bu kimi teoremlərin izahı bu mövzuda verilmədi. Onların izahını əlavə olaraq videolar şəklində kanala yerləşdirəcəm. Üçbucaqlar haqqında demək olar ki, bütün məlumatları videoda çatdırmağa çalışdım. Əgər sizin üçün belə izah videoları faydalıdırsa, kanala abunə ola bilərsiniz. Növbəti mövzuların izahı da yaxın müddət ərzində kanala yerləşdiriləcək.